Sabahınız xeyir olsun. Səssiz başlamırıq. Ürəyimizdə səslənir musiqi və düşünürük ki, siz də bizimlə bərabər bizdən tez də dura bilərsiniz. Səhər verilişinə də baxa bilərsiniz bizdən öncə. Amma əsas odur ki, bu iki saat bizimlə olun. Sabahınız xeyir olsun, əziz dostlar. Qoy bugün də hər şey ürəyinizcə, könlünüzcə olsun. Biraz hamı şikayət edir ki, şəhərdə bir qədər hərəkətdə məhdudiyyət var, amma bu da müvəqqətidir. Hər çətin an müvəqqəti olduğu kimi, hər şey müvəqqətidir. Həmçinin elə bu fürsətdən istifadə edib, yaxınlarınızla daha çox vaxt keçirdə bilərsiniz və həmişə hamı mərkəzi axışır istirahət üçün. Bu fürsətdən istifadə edib şəhərin digər hissələrində də görməli, gəzməli, istirahət olunmalı yerləri kəşf edə bilərsiniz. Onlardan biri də elə Dədə Qorqud Parkıdır. Bizim efirdən sonra Dədə Qorqud Parkında gedib istirahət edə bilərsiniz. Sizə görüş təyin edir yeganə. Bizə əvvəlcə baxın, sonra gedin istirahət edin və yeri gəlmişkən elə bu məsələ biraz piyada gəzməyə də insanlarda vərdiş yaradacaq. Çünki əgər siz avtomobilləsizsə, avtomobili kənarda saxlayıb harasa qədər piyada gedə bilərsiniz. Düzdür, avtomobil sürən insanlar üçün bu bir qədər çətin olur, öyrəşmək çətin olur. Hər yerə istəyirlər ki, elə avtomobillə getsin də, amma piyada yürüş mütləq olmalıdır, xeyirdir. Biraz istərdim ki, ekoloji xəbərlər çatdıraq. Çünki Xəzərə çirkab su axıdan şirkət cəzalandırıldı və bu haqda geniş məlumatı indi sizə çatdırırıq. Xəzər rayonun Buzovna qəsəbəsi ərazisindən boru kəməri vasitəsilə çirkab suyun Xəzər dənizinə axıdılması ilə bağlı Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinə daxil olan şikayət araşdırılıb. Xidmətin rəsmisi Ramal Bağırov bildirib ki, boru xəttindən axan sudan nümunələr götürərək bioloji, kimyəvi analizlər aparılıb və suda amonium ionları 18,8, asılı bərk hissəcikləri 25,6, sintetik səthi aktiv maddələr isə 2,1 dəfə normadan artıq olduğu bildirilib. Araşdırma zamanı boru kəməri vasitəsilə Xəzər dənizinə axıdılan çirkab suyun Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 7 saylı xüsusi yol istismarı məhdud məsuliyyətli cəmiyyətin ərazisində formalaşdığı və təmizlənmədən nasoslar vasitəsilə boruya vurulduğu müəyyən edilib və faktla bağlı akt, protokol tərtib olunub, sözü gedən məhdud məsuliyyətli cəmiyyətin hüquqi şəxs qismində cərimələnməsi üçün toplanmış materiallar məhkəməyə göndərilib. Və mənim yadımdadır ki, bir neçə il bundan öncə elə Novxanı ərazisində məşhur bir yaşa obyekti var idi ki, ora axın çox idi və oradan onun ərazisindən bir boru çıxırdı ümumi dəniz kənarı bir yerə və suya o borunun bütün çirkabları, yəni o obyektin bütün çirkabları bax ora axıdılırdı. Mən onda balacaydım, təbii ki, bilmirdim necə şikayət etmək lazımdır, hara şikayət etmək lazımdır, amma düşünürəm ki, yəqin ki, indi hal-hazırda belə hallarla rastlaşan insanlar mütləq və mütləq şikayət etsinlər. Əgər belə hallar görürsünüzsə, onun şahidi olursunuzsa, mütləq şikayət edin. Bu çirkablar Xəzər dənizinə axıdılır və ona görə də dənizin bəzi çimərlikləri çimmək üçün, yəni yay istirahətinizi təmin eləmək üçün yararsızdır. Və Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bu haqda bildiriş var ki, hansı çimərliklərdə çimmə məsləhət görülür. May ayının 17-sindən etibarən Ekologiya və Təbii Sərvətlər Nazirliyi Səhiyyə Nazirliyinin Gigiyena və Epidemioloji Mərkəzi ilə birlikdə Xəzər dənizinin çimərlik ərazilərində monitorinqlərə başlayıb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin rəis əvəzi Nazim Mahmudov bildirib. O deyib ki, iki nəticələrə görə Qaradağ rayonunun sahil, Səbail rayonunun Şıx, Suraxan rayonunda Hövsan, Xəzər rayonunda isə Türkan çimərliklərində insanların çimməsi tövsiyə edilmir. Burada həddən artıq çirklənmə mövcudu deyə o qeyd edib. Mahmudov əlavə edib ki, Novxanı qəsəbəsi Sabunçu, Nardaran və Zağulba ərazisində çimərliklər istifadəyə yararlıdır. Digər ərazilərdə isə monitorinqlər davam etdirilir. Ona görə də əgər siz bu saydığım ərazilərdə sahil, Şıx, Hövsan və Türkan çimərliyi ərazilərinə yaxınsınızsa və ora getmək istəyirsə, bunu iki dəfə düşünün. Çünki onlar epidemioloji cəhətdən təmiz deyillər. Bu təkcə estetik cəhətdən təmiz olmayan dənizdə çimmək deyil, həmçinin sağlamlığınıza zərər gətirə biləcək bir hadisədir.
Ona görə çalışın, həmin çimərliyə getsəz də, qumsalda dincəlsəz də, dənizin daxilinə girməyəsiz. Onsuz da sular hələ bir qədər soyuqdur. Biz əslində özüm etiraf edeyim ki, yaxın olduğuna görə işimiz çox olan Şıx çimərliyinə gedirdik. Hə, çünki ora getmək çox rahatdır. 5-6 dəqiqə maşından çatmaq olur. Amma dənizin çirkli olduğunu bilmək üçün bu Təbii Sərvətlər Nazirliyindən bu məlumatı almasaq da olar. Çünki baxanda nə qədər çirkli olduğunu görmək olur. Ona görə biz orada sadəcə qumsalda dincəlmək istirahətindən istifadə edirdik və dənizə girmirdik. Məncə siz də girməyin, əzizi də. Elə hər il biz eşidirik ki, Şıx çimərliyi haqqında o qədər də qənaət bəxş proqnozlar verilmir, lakin hər il ən çox axın olan çimərlik də məhz ora olur, şəhərə yaxın olur. Siz deməli çimərliklə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatlarını verdiniz. Mən də istəyirəm ki, yenə çimərlik mövzusunu davam edim, amma Səhiyyə Nazirliyinin verdiyi xəbərdarlığı paylaşım. İnsanlar çimərliyə gedəndə çox vaxt hazır qidalar götürürlər özləri ilə. Bəzən şikayətlər alırıq ki, vətəndaş çimərliklərdən qayıtdıqdan sonra özünü narahat hiss edir. Bu narahatlığın da kəskin mədə bağırsaq sisteminin pozulması yaxud da ki, qida zəhərlənməsi olduğunu təyin etmək çətin olur. Bunu Səhiyyə Nazirliyinin Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdürü Ziyəddin Kazımov bildirib. Mütəxəssis çimərliyə gedən vətəndaşlara tez xarab olan məhsulları aparmamağı məsləhət görüb. Çünki çimərliklərdə qida saxlanılması üçün münasib şərait yoxdur. Bundan başqa çimərlik ərazisində tez xarab olan məhsul satışı olur. Həmin məhsulların alışı da məsləhət deyil. Eyni zamanda bostançılıq məhsullarını, eləcə də geyimləri çimərlik ərazisində tullamaq olmaz. Antisanitariya şəraiti ilə bağlı daha diqqətli olmaq lazımdır. Çimərlik mövsümü açılmayıb, mən zəhv etmirəmsə, yoxsa? Rəsmi olaraq açılmayıb, amma artıq çimərlik xəbərləri yayımlanır. Artıq çimərlik xəbərləri yayımlanır. Həm də bir məsələ var ki, bəzi çimərliklər, hansı ki, onlar açıqda heç bir qurumun fəaliyyəti altında deyil. Onsuz da çimərlik sezonu olsa da olmasa da, sadəcə qumsalda, dəniz kənarında dincəlmək üçün insanlar ora gedirdi. Və orada gedib piknik eləyəndə və yaxud da aktiv istirahət eləyəndə yaxşı olar ki, arxalarının zibillərini qoyub getməsinlər. Çox gözəl. Gələn dəfə o həmin yeri... Heç olmasa bu il az zibilliyə çimərliyim. Niyə bu ilin digər illərdən fərq nədir, Səma? Heç olmasa, yəni ildən ilə azalsın. Azaldaq da, yəni heç olmasa ildən ilə daha müdrik olaq, daha diqqətli olaq, daha həssas olaq. Daha dərk edən olaq. Çünki keçən il çimərliklər ümumiyyətlə olmadı və biz məhrum olduq. O, bizə biraz dərs olsun ki, olan çimərliklərimizi təmiz saxlayıq. Tamamilə razıyam. Və biz tez-tez bu məsələyə, bu mövzuya müraciət edirik. İşğaldan azad olunmuş ərazilərdə mina təmizlənmə prosesi necə gedir və davam edir? Hətta bu barədə ötən həftələrdə bizim qonağımız da olmuşdu. Geniş ətraflı məlumat vermişdi və yenə də bir məlumat var. Bugünə qədər 2763 hektar ərazi minalardan təmizlənib. Bu, çox böyük bir rəqəmdir əslində və mina təmizləyənlərə buradan uğurlar arzu edirik. Azərbaycan Mina Təmizləmə Agentliyi noyabrın 10-undan bugünə qədər işğaldan azad olunan ərazilərdə icra olunan əməliyyatlar barədə məlumat açıqlayıb və ANAMA-dan verilən məlumata görə noyabrın 10-undan mayın 31-nə qədər işğaldan azad olunan ərazilərdə piyada əleyhinə 7449, tank əleyhinə 3643, mina və 9033 partlamamış hərbi sursat aşkarlanıb. 2763 min hektar ərazidə mina və digər partlayıcı vasitələrdən təmizlənib. Mina partlayıcı vasitələrdən təmizlənib və onu da söyləmək lazımdır ki, bax, burada rəqəmlərə nəzər salsaq, görərik ki, piyada əleyhinə olan minalar daha çoxdur. Ona görə biz dəfələrlə vurğulayırıq ki, əziz dostlar, biz anlayışla təbii ki, bunu qarşılayırıq ki, insanlar öz torpaqlarına üst tutmaq istəyirlər. 30 il ərzində həsrətində olublar həmin torpaqların. Amma görürsünüz ki, burada piyadalar əleyhinə nə qədər minalar var və o minaların təbii ki, tədricən təmizlənməsi lazımdır və bu da bir qədər vaxt aparacaq. Odur ki, səbirli olmaq lazımdır. Daha bir elanı paylaşmaq istəyirik. Ola bilər ki, kimisə diqqətindən qaçıb. Bakıda iki marşrutun hərəkət sxemi dəyişdirilib. Deməli, Əliağa-Şıxlinski küçəsində aparılan təmir tikinti işləri nəticəsində avtomobillərin hərəkəti müvəqqəti olaraq məhdudlaşdırılacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyinə məlumat verilib. Bildirilib ki, bu səbəbdən 36-81 nömrəli müntəzəm marşrutların
hərəkət sxemləri müvəqqəti olaraq dəyişdiriləcək. Belə ki, 81 nömrəli marşrut xətti üzrə avtobusların hərəkəti Şıxlinski küçəsindən müvəqqəti çıxarılaraq Səməd bəy Mehmandarov küçəsi ilə 36 nömrəli marşrut xətti isə Şıxlinski küçəsindən müvəqqəti olaraq çıxardılaraq Nəsrəddin Tusi küçəsinə təşkil olunacaq. Yəni diqqətli olun, bu iki marşrut 36 və 81 nömrəli müntəzəm marşrutlar hələlik ki hərəkət sxemini dəyişib. Aydındır ki, yəqin ki bu şəhərdə baş verən çox sevinirəm ki bu şəhərdə baş verən tədbirlə bağlıdır. Çox sevinirəm ki ölkəmizdə artıq marşrutla, avtobusla getmənin dəyəri maşınla getmənin dəyərindən yuxarı qalxır yavaş-yavaş. Çünki bir müddət maşınla getmək daha necə deyirlər, luxury hesab olunurdusa, varlı hesab olunurdusa, qiymət baxımından bəlkə bu hələ də belədir, amma vaxtında çatmaq və rahat çatmaq baxımından artıq avtobuslar maşınları ötür. Çünki avtobus zolaqları ayrılıb və o zolaqlardan ancaq avtobuslar istifadə edildiyinə görə bir yerə 30 dəqiqə maşınla çatacaqsınız. Kondisioner də var. 15 dəqiqə, 20 dəqiqə çatma olur. Bu məni doğrudan çox sevindirir. Nəzərə alsaq, kondisioner də var. Metrolar da açılıb. Metrodan da istifadə etmək mümkündür. Bu mənada avtobuslardakı o sıxlıq da yavaş-yavaş azalacaq. Gəlin, baxaq görə internet saatlarla deaktiv olsa nələr baş verər? Biz bir dönəm var idi ki, ümumiyyətlə, internetdən istifadə eləmirdik. İnternet hələ kəşf olunmamışdı və həyatımıza normal davam edirdik. İndi isə internet kəşf olunub, demək olar ki, həyatımızın hər sahəsində onu tətbiq edirik. Və gəlin görə, əgər internet bir neçə saatlıq və yaxud da bir günlük tamamilə bu ekranda göründüyü kimi heç xoşa gəlməz bir görüntüdür, heç kim bu görüntüyü sevmir. Olsa necə olar? Son illərdə kiber hücumların sayının artması belə bir sual yaradır. Hakerlərin kiber hücumları nəticəsində internetin 1-2 və yaxud da 24 saat ərzində deaktiv olması iqtisadiyyata nə dərəcədə zərər vura bilər? Böyük Britaniyanın Merchant Machine adlı şirkəti 20 giyaslı kiber hücum nəticəsində internet bağlantısında yaranacaq problemlərin fonunda iqtisadi itkilərin nə dərəcədə böyük olacağını hesablayıb. Mütəxəssislər bu cür proqnozlar veriblər. Əgər internet 1 saat ərzində deaktiv olarsa, bu iqtisadiyyata 2.1 milyard dollar dəyərində, 24 saat ərzində deaktiv olarsa, 51 milyard dollar dəyərində zərər vura bilər. Mütəxəssislər qeyd ediblər ki, konkret ölkənin iqtisadiyyatı nə qədər böyükdürsə, itkilər də bir o qədər böyük olacaq. Məsələn, internetin 1 saatlıq deaktiv olması nəticəsində Amerika Birləşmiş Ştatları iqtisadiyyatı 306.3 milyon dollar, 24 saatlıq deaktiv olması nəticəsində isə 7.3 milyard dollar itirəcək. Çinə gəldikdə isə o 1 saat ərzində 244 milyon dollar, 24 saat ərzində isə 5.8 milyard dollar itirəcək. Eyni məntiqlə, böyük şirkətlər də ciddi vəsait itkilərinə səbəb olacaqlar, sahib olacaqlar. Məsələn, Amazon 1 saat ərzində 44 milyon dollar, Instagram servisi isə 53 milyon dollar itirəcək. Doğrudan da rəqəmlər çox böyükdür və baxanda ki, bu qədər böyük şirkətlərin və bu qədər iqtisadiyyatı güclü olan böyük dövlətlərin iqtisadiyyatı əslində bir növdə ilə internetdən asılıdır. Bu, insanı bir qədər qorxudur. Çünki əvvəlki ənənəvi dövrdə olanda, nəsə bir kriz baş verəndə, nəsə bir problem yarananda bu müddətlə yaranırdı. Yavaş-yavaş proseslə inkişaf eləyirdi və birdən-birə iqtisadiyyata zərər vura bilirdi. Amma belə internetin bir anlıq, ki interneti kəsmək elə hakerlərlə də çətin bir şey olmamalıdır. Bir anlıq kəsilməsi, bir saatlıq müddətdən gedir söhbət, bir saat ərzində ölkə iqtisadiyyatına bu qədər ciddi zərər vura bilərmiş. Və təsəvvür elə ki, bu eyni təsirat artıq bizdə nə vaxt yaranır? İşıq, elektrik enerjisi evlərdə kəsiləndə biz başlayırıq həyəcan keçirtməyə, nəsə bizi sıxır. Hətta günün günorta çağı da olsa belə, hamı başlayır darıxmağa. Daxırıq telefonumuzda nə qədər zəriyyat qalma. Hə, lan telefonumuz olmasa belə, yəni bizdən yetkin böyük nəsil belə ürəyi sıxılır. Yəni bizdən böyük nəsil, əgər bugün internet kəsiləndə bizim hansı həyəcan keçirdiyimizi, nə cür narahat və darıxmaq hissi ilə belə deyə də əhatələndiyimizi başa düşmək istəyirsə, eyni analogiyanı onlara təklif edək. Siz işıq sönəndə necə narahat olursunuzsa, indiki nəsildə bu cür narahat olur. Yəni, bəzilərdə bizdən daha böyük nəsil isə deyə bilərdik ki, nə olandı, işıq sönüb, git başına at, yaxt da, səndən əvvəlkilər necə idi? Yəni, onlar necə sıxılırlarsa, bugünkü insan, beləcə biz ətraf mühitdən o qədər asılı qalırıq. İnternet, işıq, telefon, televizor, xoşbəxtliyimizdir, bax, bu kənar faktorlardan, özümüzdən yox kənar faktorlara bağlı olur. Ona görə hərdən özümüz qəsdən telefon söndürüb, özümüz üçün rəqamsal detoks eləyək. Bu yaxınlarda bir rəfiqəm şikayət elədi ki, sən çox tez-tez telefonumu söndürürsən.
və dünyadan təcrid olursan, deyirəm ki, bax, bu mənə sükut gətirir əslində, mənə belə yaxşıdır. Mənə belə yaxşıdırsa, deməli, ətrafdakılar bununla razılaşmalıdır. Yaxşı qızlar, görəsən, ışığı söndürüb, ışıq detoksu da eləmək olar. Olar. Elektrikli cihazlar. Işığı söndürürsən, şamları yandırırsan. Bu artıq olur. Onda daha tez yuxuya gedəcəksən, yəni melatoninin ifrazı vaxtında başlayacaq. Daha tez yuxuya gedəcəksən, əsəblərin daha sakit olacaq. Biz adi bir prosesdə, adi bir situasiyada qıcıqlı reaksiya veririksə, bəzən fikirləşirik ki, yaxşı yatmamışam, filan şey olub, filan şey olub. Amma onlardan biri də ən əsas səbəblə o işığın bizə verdiyi qıcıqdır bu dəqiqədə. O işıqların altındayıq biz, o bizi qıcıqlandırır, daim beynimizi stresdə saxlayır, oyaq saxlayır. Əslində, indiki insanlar mənə gəlir ki, ruhsal olaraq, ruhən əvvəlki insanlardan daha oyaq və daha qıcıqlıdırlar. Daha streslidirlər, bəli, razıyam. Şəfa, sənin nə xəbərin var? Mənim bax belə bir xəbərim var ki, bilirik ki, artıq yavaş-yavaş peyvəndlər vurulduqca dünya öz məcrasına qayıdır, öz axarına qayıdır. İsraildə hətta artıq karantin qaydaları kənarlaşdırılıb, yığışdırılıb. Çünki insanlar hamı peyvənd vurdurublar və ona görə də kollektiv immunitet artıq orada formalaşıb. Amma dünyada psixologlar söyləyirlər ki, əgər siz karantindən sonra bir qədər stres keçirirsinizsə, bizim sizə 6 məsləhətimiz var. Və 6 məsləhət nədən ibarətdir? Beləliklə, ilk məsləhətlərdən biri odur ki, prokrastinasiya deyilir ona. Adətən, bugünün işini sabaha ertələmək. Bunu etməyin əsla. Bugün eləməlisinizsə bu işi mütləq bugün görün və o yəni vərdiş sizi dinamikada saxlayacaq. Ola bilsin ki, karantin zamanı siz fikirləşirdiniz ki, bu işi bugün də görə bilərəm, sabah da görə bilərəm, çünki heç ara tələsmirəm. Amma artıq karantindən yavaş-yavaş çıxırıq və buna görə də özünüzə bu vərdişi təlqin edin ki, bugünün işini sabaha saxlamırıq. Daha sonra nəyi tez-tez etməliyik? Əgər əvvəllər biz karantindən öncə dostlarımızla, yaxınlarımızla tez-tez görüşüb bir kofi içirdiksə, bunu daha tez-tez eləməliyik. Misal üçün, əvvəl həftədə bir dəfə görüşürdüksə, indi həftədə iki dəfə də görüşə bilərik, çünki o ritmə daxil olmaq lazımdır. Xoşum gəldi. Sonra yavaş-yavaş həftədə bir dəfə əvvəlki qaydaya sala bilərsiniz. Daha sonra nədə diqqətinizi fokuslamalısınız, bunu dəqiq bilməlisiniz. Xüsusən də sizə həyəcan gətirən, sözün pis mənasında həyəcan gətirən, sizi həyəcanlandıran, təşvişə salan şeylərin üzərində çalışın ki, diqqətinizi fokuslamayasınız. Əslində, sizə nə xoşbəxtlik gətirir, bax, onların üzərində daha çox diqqətinizi fokuslayın. Düşünməyin ki, insanlar sizə bir projektor kimi, bax, bu işıqlar deyəcə bizim üzərimizdədir. Düşünməyin ki, kənardan insanlar sizə elə baxırlar və sizi qiymətləndirməyə çalışırlar. Bu, sizi bir qədər də təşvişə salacaq, gərgin edəcək. Bunu da kənarlaşdırın. Heç kimin vecinə deyilsiniz. Bəli, hər kəsin başı özünə qarşı. Bu, çox yaxşı yer gəlmişkən fikir gidin ki, ruslar deyir ki, davas nikamu ne dela, bax, elə əsr bu. Heç kəsin işi yoxdur sizdə, hər ənin özünə başı qarşı. Və kimə etibar edirsinizsə, o insanla ürəkdən bir söhbət edin. Bu, 5-ci məsləhətdir. 6-cı məsləhət odur ki, ailənizdən və yaxın dostlarınızdan başlayın və əsasən ünsiyyətdə olmaq üçün, bayaq söylədim ki, əgər əvvəllər həftədə bir dəfə görüşürdüsə, ailənizlə, yaxın dostlarınızla indi daha tez-tez edin və bu vərdişlərin hamısını başlamaq üçün yaxınlarınızdan başlayın. Mənə gəlir ki, yaxınlarımız və doğmalarımızla ev şəraitində yox, evdən kənar, həmişə vərdiş etdiyimizdən kənar bir şəraitdə görüşsək daha maraqlı olar. Yeni eksperimentlər, yeni təcrübələr. Yəni, bəzən öz tanıdığın, sevdiyin ailəvin bir üzvünü yeni məkanda, yeni meydanda fərqli bir tərəfdən kəşf eləyə bilərsən. Biz qısa bir araya gedirik ki, təkrar geri dönək və yenə sizinlə maraqlı söhbətləri davam etdirək. Biz sosial media ilə davam edirik, çünki sosial mediada çox yaxşı statuslar, şəkillər, fikirlər var. Onları sizə çatdırmağa özümüzə borc bilirik. Özümüz oxuyub, özümüzdə saxlamırıq o fikirləri. Elə başlayırıq Anar Musayevin bir statusu ilə. Ağdamdan 11 yaşında çıxmışam. Həmin gün maşında böyüklər danışırdılar ki, əşi, uzağı bir həftəyə qayıdacaq, müvəqqəti gedirik.
o müvəqqətilik hissi beynimdə o qədər oturub ki, özümü hər yerdə həmişə müvəqqəti hiss etmişəm. Elə bilirəm ki, indiki 40 yaşımı da müvəqqəti yaşayıram. Qayıdıb 11 yaşımdan davam edəcəm. Bax, bu mənada insan, xüsusilə yetkinlər, yaşı balaca az olan balaca uşaqların yanında, hətta elə yeniyetmələrin yanında nə dediklərini, hansı ifadələri istifadə etdiklərini çox diqqətli olmalıdırlar. Biz müəyyən şeylər var ki, onları daha sətir altı deyə bilirik və yaxud da bir-birimizə üstü örtülü hər hansı bir mesaj atırıq, bir-birimizə hansı bir gizli zarafatlarımız var, biz başa düşürük ki, bu qorxulu bir şey deyil. Amma az yaşlar onu olduğu kimi qəbul edirlər, olduğu kimi mənimsədiklərinə görə şuraltılarına toplanır, travma alırlar, onların müəyyən standartları formalaşır ki, aha, anam atam danışanda deyirdi ki, filan şey misal üçün çox pis işdir, bunu etmək çox ayıbdır. Biz yeganə ilə ötən həftələrin birində yeganə mənim istifadə etdiyim bir ifadəni düzəltdi. Çox sevdim. Xoşuma gəldi onun bu düzəlişi və mən də ondan sonra ətrafımda onu istifadə edirəm. Nəsə oldu etdik və mən belə bir ifadə edirəm. Dedim ki, kişi qızısan və yaxud da ki, kişi kimi. Kişi kimi. Bir anlıq yeganə dayandı və mənə izah elədi ki, əslində bu çox diskriminativ bir ifadədir. Məndə onu beynimdə yeni bir səhifə açıldı ki, düz deyir. Ondan sonra da kimsə harda belə bir ifadə. O demək deyil ki, kişi kimi olmaq pisdir və biz artıq diskriminasiyanın hədəflərini çeviririk kişilərə tərəfi. Yox. Amma o deməkdir ki, qadın kimidirsə artıq cəsarətli deyil, qadın kimidirsə mərd deyil, ürəkli deyil, qadın yaxşı deyil, yəni yaxşı bacarmaz. Bir işin ən mükəmməl versiyasını etdiyini təsdiqləmək üçün sən mütləq o işin müəllifinin kişi olduğunu, kişi kimi olduğunu, kişi xasiyyətli olduğunu vurğulamalısan ki, hər şey öz yerinə otursun. Kişilərdən üzr istəyərək bunu bölüşürəm. Amma bax, yəni uşaqların yanında hansı ifadələri istifadə edirik, ona diqqət eləməliyik, onlarda təsəvvür formalaşdırır. Zaman-zaman o ifadələr beynimizə elə gəlir oturur ki, stereotipləri yaradır. Bəli, bəzən ateist insanın inşallah dediyi kimi gəlir çıxır. Yəni, əslində inancı başqadır, amma o qədər beyninə şüraltı yer edilib ki, avtomatik gəlir o artıq ki, hə, nəsə olanda inşallah demək lazımdır. Gəlin görək, başqa nələr var? Mən bir ayı şəkli görmüşdüm, onu paylaşmaq istəyirəm. Adventure səhifəsi paylaşıb Instagramda bu şəkli. Deməli, altında da qeyd eləmişdilər ki, bu kimsəsiz ayını tapıb balaca vaxtdan həmin şəxs və onu böyüdüb. Ayının üzündəki minnətdarlığı hiss eləyə bilirsiniz qızlar. O üz ifadəsindəki minnətdarlığa baxın, yaxşı ki, məni tapmısan, yaxşı ki, məni böyütmüsən deyir. Bir də şəkildə mütləq diqqət eləmək lazımdır. Ayının bir əli kişinin dizini necə belə qucaqlayıb. Sən elə kişinin üzünə bax ki, üzündə ifadə, üzünü belə qırışdırıb, dözür, o sevgini qəbul edir. Amma eyni zamanda da üzündə qəribə büzüşmüş bir ifadə var, mimika var. Təsəvvür eləyin də ayının burnundan nə qədər belə şey, hava çıxır, nəfəs alır. Saxını var orada, hə. Amma o bir əli ilə də ayağını tutub. Sanki oyuncaq saxlayıb əlində. Həm vahiməli, həm də çox sevgi dolu bir şəkildir. Çox xoşuma gəlmişdi. Amma yenə də, bax, belə anlarda... Aylarla ehtiyatlı olmaq lazımdır. Mən düşünürəm ki, hə, vəhşi təbiətə aiddir də. Yəni, vəhşi təbiət də ki, hər zaman öz sözünü deyir, göstərir. Bu zaman, belə şəkilləri görəndə mən o Azərbaycanda, Bakıda yaşayan o Berberovlar ailəsi hər zaman yadıma düşür ki, heç vaxt, yəni, aylarla qucaqlaşmayın. Yəni, zarafat etməyin də, onlar şəhər mühitinə, ev mühitinə heç də yaramırlar. Çünki onları bir növ qəfəs kimi evdə saxlayırdılar və bu heç də ev şəraitinə uyğun axı heyvanlar deyil. Razıyam sənlə. Heyvanlarla mərhəmətli davranmalıyıq, onlara ziyan verməməliyik, onlara qayğı göstərməliyik, kömək etməliyik. Amma bu o demək deyil ki, onları insan qədər çox yaxına buraxmalıyıq. Çünki onlar da istəmədən ziyan verə bilirlər. Bəli. Bəzən daha çox vahimələndiyim bir şirlə olan videolardır. Gedir şiri, qucaqlayır. Başını salır, ağzını. Hə, onlar mənə həqiqətən çox... Timsahla, şirlə. Vahimələndirir. Hə, və burada bir şəkil var. Brilliant Əl filminin çəkilişləridir İçəri şəhərdə. Bilirik ki, bu filmin müəyyən kadrları məhz İçəri şəhərdə çəkilib 1968-ci il. Və elə o xarici mühiti yaratmaq üçün
o baş qəhrəmanın xaricə gəzməyə getməsi, harasa qəribə bir yerə düşməsi, məhz Bakıda o havanı hiss ediblər. Və Amfibiya Adam filmi də Bakıda çəkilib. Bu filmdə, hə, bu filmdə Bakıda çəkilib. Bir sıra filmlər var. Başqa bir dənə var, İçərişəhərdə o küçəyə həmişə gəlib şəkil çəkdirirlər. Həmin o, elə o həmin filmdir. Bu küçədir. A, həmin o, Şotpabiri. Şotpabiri, Şotpabiri. Bax, həmin elə orada məncə bir məkan da olmalıdı. Hələ də saxlanıb, hə, Şotpabiri. Və orada hər kəs indi də turistlər gəlib şəkil çəkdirirlər, xüsusən MDB ölkəsindən olanlar gəlib şəkil. O kafenin içində filmdən kadrlar, şəkillər falan da var. Yəni kafeni turistik kafeyə çeviriblər. Daha sonra Fərid Məhərəmli yazır. Formula keçiriləndə Bayıl özünü anklav dövlət elan edir. Dörd tərəfi setkalarla bağlanır. Sevin Bayılı, Bayıl krallığı. Yeri gəlmişkən açıqlayıb da həmçinin bilməyənlər üçün. Anklav dövlət bir dövlətin içərisində yerləşən və hər tərəfi bir dövlət ərazisi ilə sərhədlənən ölkəyə deyilir. Məncə amma Bayıl deyil bu. Məncə bu içəri şəhərdir. Çünki hər tərəfi tam olaraq bağlanan içəri şəhərdir. Bayılda yenə yuxarı Yasamal tərəfdən əlaqə var. İçəri şəhərə daxil ola bilmirik, amma Bayıl tərəfdən daxil olmaq olur. Yəqin ki, ona görə nəzərdə tutulur. Yox da, yəni müstəqil ayrı setkalarla tamamilə izolə olunan yer içəri şəhərdir. Hasarlarına görə deyirsən, qala divarlarına görə deyirsən. Həm qala divarları, ikinci olaraq da formulanın hasarları ilə əhatələnib ona görə. Ayaqla amma qoşa qala qapısından girmək olur. Girmək olur ayaqla, amma avtomobillə yox. Avtomobillə bayıldan yanında formula olanda heç girə bilməyəcəksiniz. Deməli, Sərxan Rüstəmov bir status yazıb ki, məhlədə çox qaçan uşaq görəndə xalalar diaqnoz qoyur ki, hiperaktivdir. İndi yeni bir ifadə vasitəsidir, yeni bir diaqnozdur. Valideynlərə daha çox bu fikri aşılayıblar ki, uşaq oynayır, oxuyursa, çox hərəkətdədirsə, deməli bu hiperaktivdir. Hiperaktivdirsə, deməli əsəbidir. Əsəbidirsə, deməli dəcəl deyirdilər. İndi hiperaktiv deyirlər. Deməli mütləq qeydiyyata salmaq lazımdır. Amma hiperaktivliyin bu bəlli bir diaqnozdur. Bu diaqnozu deməli nevropatoloq və bir neçə həkim artıq yoxlanışdan sonra qoya bilər. Məsələ burasındadır ki, çox xoşa gəlməyən nüans ondadır. Bəzən məhlədə xalalarla paralel olaraq qız və gəlinlər bu hiperaktiv diaqnozunu kimdənsə eşidirlərsə ki, misal üçün mənim oğluma hiperaktivlik diaqnozu qoymuşdu, ona filan-filan sakitləşdirici, yuxu gətirici dərmanlar təyin olundu. Və digər qız gəlinlər bunu örnək götürüb öz uşaqlarına aptekdən o yuxu dərmanlarını alırlar. Bəzən çox balaca uşaqlar yaxşı yatmayanda, dəcəllik eləyəndə çox təəssüf ki, bəzi həkimlər, bəzi pediatrlar bunu təyin edirlər. Yuxu gətirici dərmanlar az dozada verirlər, amma qətiyyən yol verilməzdir. Bir çox həkimlər, yəni böyük bir qrup, bəlli bir təcrübəsi olan həkimlər qətiyyən bunu düzgün qarşılamırlar. Çünki bu uşağın beynini öldürür və söndürür. Qızlar, xahiş edirəm, aydınlandırın məni. Bəlkə yəni övladım yoxdur deyə bilmirəm. Hiperaktivlik həkimin diaqnoz qoyduğu bir xəstəlik və yaxud hansı bəli, bir davranış sindromdur. Bəli, sindrom deyil, amma yox, davranış tərzidir də. Yəni onunla necəsə mübarizə aparmaq lazımdır. Hə, təbii ki, müalicə olunacaq bir haldır. Yəni diaqnozdur. Və ümumiyyətlə hiperaktivlik olmasa belə, yəni uşaqda bir balaca yaxşı yatmırsa, uşağın niyə yatmadığının səbəbini tapmaq əvəzinə uşağa sakitləşdiricilər verilir. Və bu da heç xoşa gələn nəticələr vermir. Yəni bugün böyüməkdə olan, inkişaf etməkdə olan beyin inkişaf etməkdə olarkən o öz sürətini aşağı salır. Yəni həkim diaqnozu həkim deməmiş ümumiyyətlə. Heç bir bu cür beyinə psixotrop təsir edən dərmanlar vermək düzgün deyil. Mən indi ilk dəfə eşidirəm ki, hiperaktivliklə mübarizə üçün dərman və sərə qəbul olunma elə bilirdi. Onu hamı normal qəbul eləyir və hiperaktiv olurlar. Yox, burada bir məsələ var ki, medikamentoz müalicə lazım ola da bilər, olmaya da bilər. Ola bilər ki, siz nevropatoloqa gətirdiniz uşağı və söylədiniz ki, hiperaktivdir. O da söylədi ki, hə, psixoloji burada iş aparılmalıdır, medikamentoz müalicə lazım deyil. Gedin psixoloqa müraciət edin və psixoloq bir neçə seansa o hiperaktivliyi, o həyəcanı uşaqda tamamilə aradan qaldırır və uşaq normal vəziyyətdə böyüməyə başlayır. Elə bir dəfədə yeganə düşüncələrə dalır. Mən fikirləşirəm ki, hiperaktivsə qoyun hiperaktiv olsun da. Olsun da, nə var ki burada? Yox, burada deməli o hiperaktivliyi bir də uşağın o enerjisinin çox olmasından da asılıdır. Ola bilsin ki, övladınızın yəni strukturu budur. Misal üçün, mənim böyük qızımın çox həddən artıq çox enerjisi var və mən onu nevropatoloqa gətirəndə o söylədi ki, uşağın problemi yoxdur. Apar uşağı kurslara, rəssamlığa, enerjisi digər düzgün yerə yönəlsin. Enerjini düzgün idarə eləsin və salam, bu qədər. Maşallah. Ona görə
Ona görə də hər zaman həkimə, mütəxəssisə, ümumiyyətlə istənilən sahədə mütəxəssisə müraciət etmək lazımdır və elə uşaqlarımızı, gələcəyimizi düşünürüksə, bu gün bizim qəbul etdiyimiz qidalar, uşaqlarımıza məsləhət gördüyümüz qidalar nə dərəcədə onların səhhətinə yaxşı təsir edir? Ümumiyyətlə o qidalar insanda hansı asıllıqları, hansı xəstəlikləri, hansı nasazlıqları yarada bilər? Bax bu haqda biz mütəxəssislə bərabər danışırıq qısa aradan sonra. Biləcəksiniz mövzumuz nədir və qonağımız kimdir. Bəli, biz bugün aktual bir mövzuya toxunmuşuq. Anemiya nədən baş verir? Nəyə görə biz müəyyən, həyatımızın müəyyən etapında anemiya ilə üzləşirik və övladlarımızda bəzən anemiya ilə rastlaşırıq? Anemiya yaranmasının qidalanmadan birbaşa anemiyanın yaranmasının təsiri var və qonağımız bugün Tüzalə xanım Qocayevadır. Azərbaycan Qıda Təhlükəsizliyi İnstitutunun Milli Referens Laboratoriyasının keyfiyyətə nəzarət üzrə mütəxəssisi. Xoş gəlmişsiniz Tüzalə xanım. Xoş gördük sizi. Qidaların elə təsirindən, ekologiyanın təsirindən danışaq ki, anemiyanın yaranmasına, ekologiyanın korlanması, qidaların bir qədər əvvəlki qədər təmiz, saf olmaması necə təsir edir? Ümumilikdə, ümumi olaraq desək, anemiya qanda qırmızı qan hüceyrələrinin miqdarının azalmasıdır, yəni hemoqlobinin miqdarının azalmasıdır. Bildiyimiz kimi, hemoqlobin bədəni, hüceyrələri, toxmaları oksigenlə təmin edən əsas komponentdir. Anemiyanın səbəbləri həm tibbi olaraq, yəni genetik səbəbləri var, həm də ki, sonradan qazanılmaqla, yəni qida ilə əlaqədar olan səbəbləri də var. Bunlar dəmir defisitli anemiya növüdür və vitamin çatışmazlığından əmələ gələn anemiyadır. Dəmir defisitli anemiya daha çox körpə yaşlı uşaqlarda və reproduktiv yaşlı qadınlarda rast gəlinir. Hamiləlik dövründə və körpə yaşlı uşaqlarda daha çox rast gəlinir. Hamiləlik dövründə bədəndə 2 qat daha çox dəmirə ehtiyac yaranır. Həm dölün bədənində qan hüceyrələrinin yaranması üçün, həm də ki, qadının özünə görə, ona görə daha çox ehtiyac yaranır qana. Bu isə birbaşa bizim qidalarımızla əlaqədərdir. Qarşısını almaq üçün dəmir tərkibli qidalarla daha çox qidalanmalıyıq. Həmçinin bəzi, məsələn, vegan və vegetarian həyat tərzi keçirən insanlarda da daha çox rast gəlmək olur ki, onlar öz rasionlarından heyvan tərkibli zülalları, heyvan məhsullarını çıxartdığına görə onlarda da daha tez-tez rast gəlinir. Bundan başqa, dəmir defisitli anemiya çox miqdarda qan itirmələr zamanı da rast gəlinə bilər. Daha tez-tez qan donor kimi iştirak edən insanlarda, qan verən insanlarda da rast gəlinə bilər. Profilaktik tədbirlər olaraq sadəcə tərkibində dəmir məhsulları olan, dəmir mineralı olan qidalarla qidalanmalıyıq ki, gəlin elə o qidaları konkret sadalayaq ki, hansı qidaların, daha doğrusu, rasionda çatışmazlığı, mütəmadi olaraq çatışmazlığı bu anemiyaya səbəb ola bilər. Yəni, ola bilər ki, kimsə müvəqqəti olaraq nədənsə imtina edir. Müvəqqəti imtina etmək də nəyinsə qısa müddətli dietasına oturmaq da anemiyaya yarada bilər, yoxsa ümumiyyətlə nə qədər müddət konkret bəlli bir qidadan imtina etmək lazımdır ki, anemiyaya yaransın? Biz sadəcə profilaktik olaraq qeyd edə bilərik ki, bu qidalar daha çox dəmirlə zəngin qidalar, qırmızı ət və qaraciyər, balıq məhsulları, dəniz məhsulları, paxlalı bitkilər, lobya, noxud kimi bitkilərin tərkibində çox miqdarda var. Sonra yaşıl yarpaqlı tərəvəzlərdə qeyd edə bilərik, yumurta, bizim daha çox istifadə etdiyimiz, məsələn, bizim bəkməz məhsulumuz var, onun tərkibində çoxlu miqdarda dəmir elementi var. Yəni, bu qidalar qəbul etməklə biz onun qarşısını ala bilərik. Ancaq yenə də bunun bir xəstəlik səviyyəsində olub-olmadığını aid eləmək üçün əlbəttə ki, laborator analizləri, diagnostika vasitəsilə biz deyə bilərik. Yəni, əgər artıq xəstəlik yaranıbsa, bunu mütləq şəkildə həkim nəzarətində, əgər həkim təyini etdiyi zaman
dəmir preparatların qəbulundan da yəni qarşısını ala bilərik. Belə ama insanlarda məsələn dəmir biz ola bilər ki qida ilə qəbul edirik ama onun orqanizmdə mənimsənilməsi daha yavaş gedir. Belə hallarda ola bilər. Dəmirin mənimsənilməsi üçün məsələn C vitamini ilə bir yerdə qəbul etdikdə daha yaxşı orqanizm tərəfindən mənimsənir. Ona görə məsələn dəmir məhsullarını, dəmir tərkibli məhsullar yedikdə eyni zamanda C vitamini tərkibli məhsullarla da qidalananda daha yaxşı orqanizmə mənimsənilə bilər. Əksinə olaraq məsələn belə qeydlər var ki süd məhsulları ilə bir yerdə dəmir qəbul etdikdə onun süd məhsulları onun orqanizm tərəfindən mənimsənilməsini azaldır. Yəni hətta dəmir preparatları qəbul edən zamanda məsləhət görülmür yaxın bir vaxtda süd məhsulları eyni vaxtda süd məhsulları istifadə etmək. Çay da deyəsən həmin qismindən asılıdır ki, yəni bizim adət etdiyimiz o qara çay dərhal insan misal üçün oturur dolma yeyir və yaxud da ki dəmir artıran hər hansı bir qida yeyir və fikirləşir ki anemiyamı yaxşı təsir edəcək. Ardından dərhal o qara bir çay içsə o dəmirin sorulmasını qarşısını alır mı? Bəli, bəli, siz çox düzgün qeyd etdiniz. Biz elə çay içən xalqıq, çayı da çox sevirik, amma artıq miqdarda çay içmək və tünd çox çay dəminin mənimsənilməsinin qarşısını alır. Amma bizim belə bir yaxşı adətimiz də var ki, çayı limonla içmək, yəni bu da elə bir ki, bəli, C vitamini əlavəsi olaraq, yəni belə bir bəli, tarazlayır. Bir də həmin o qidaları, dəmir artıran qidaları termik işləmdən keçirtməyimiz daha yaxşıdır yasal üçün. Deyirsiniz göyərti, ispanaq daha çox dəmir yüklüdür. Amma onu çiğ halda yeməyimiz daha yaxşıdır da, nəinki? Bəli, çiğ halda qida almamız daha məsləhətdir. Çünki onun tərkibində dəmirlə yanaşı, bayaq qeyd etdiyiniz kimi, vitamini, fol turşusu kimi məhsullar da var. Bəli ki, onlar da elə vitamin əksikliyindən yaranan anemiyaların elə bir növü də B vitamininin, fol turşusunun çatışmazlığıdır. Yəni bu məhsulları çiğ olaraq, yəni az termik işləmdən keçmiş halda qəbul etmək daha məsləhətlidir. Siz bunu deyəndə ağlıma Səmanın bir neçə həftə əvvəl bizim üçün hazırladığı portağallı, ispanaqlı salat yadıma düşdü. Çünki siz deyirsiniz ki, dəmir tərkibli olan qidaları qəbul edəndə C vitamini də əlavə etmək daha yaxşı onu qəbul edir bədən tərəfindən. Mən də ağlıma gəldi ki, yaxşı, dəmir tərkibli bu var. Mən də vegetarian olaraq bunları yemirəm, ancaq qaldı lobya, noxud, ispanaq və onları C vitaminlə necə qarışdıra bilərəm? Səma çox qəşəng bir salat eləmişdi bizə, portağallı, ispanaqlı, köklü və s. O gəldi və siz dedikcə ağlıma gəldi ki, elə ət yiyən insanlar da, yeməyənlər də yediyi dəmir tərkibli yeməyin üstünə limon sıxsalar, C vitaminlə onu qarışdırıb daha yaxşı bədənlərinə hopdura bilərlər, necə deyə D vitaminini, dəmiri. Mən istəyirəm biz marketə bir üst tutaq. Çünki biz sağlam qidalanmağa çalışdıqca, yəni çalışıq marketə gedəndə də sağlam qidalara üstünlük verək. Amma təəssüf ki, market rəflərində, piştaxtalarda biz kifayət qədər sağlam qidalara rastlaşa bilmirik. Düzdür, tərəvəz meyvə olan hissə onları sualsız artıq alıb evimizə apara bilirik. Amma bu konservləşdirilmiş qidalara gəldikdə isə biz qidaların tərkibini oxuyanda, çünki orada tərkibdə yazılır içində nə var, nə var, nə var. Hansı göstəricilər bizim üçün qırmızı siqnal olmalıdır ki, bu qidalar sağlam qidalar deyil və yaxud da bu qidaların sağlamlıq faizi daha azdır. Bu sizin tövsiyə eləyə biləcəyiniz hansısa göstəricilər varmı ki, biz məhsulu çevirib arxasında ingredientlər, yəni tərkibini oxuyanda hansı işarələr bizə qırmızı siqnal olmalıdır? Ümumiyyətlə belə deyim ki, məhsul alan zaman mütləq şəkildə etiketinə diqqətlə etməliyik. Məhsulun etiketində onun haqqında hər bir məlumatlar qeyd olunur. Onun istehsal tarixi, son istehsal müddəti, saxlanma şəraiti, tərkibi, qida dəyəri, tərkibində olan mikroelementlər. Yəni, bunlara mütləq qida diqqət etməliyik və tərkibində qida əlavələri daha az olsun, daha təbii məhsullar istifadə etməyimiz daha məsləhətli olar. Həmçinin mən istəyərdim buradan öz təcrübəmdən bir əlavə edeyim ki, mən əvvəllər heç vaxt məhsulların arxasını, sastav, yəni tərkib hissəsini oxumurdum. Amma araşdırıb biraz sağlam həyata keçid elədikcə, başladım tapmağa ki, tərkibində nə olan qidalar artıq zərərlidir və ən əsas o un məmulatları qidalarından qeyd eləmək istəyirəm. Çünki whole grain deyirlər ingiliscə buna, yəni tam taxıllı un məmulatı və əla növ un məmulatı var. Əla növdən hazırlanmış düyü, əla növdən hazırlanmış nə bilim yulaf və s. Bizim insanlar əla növ yazısını başa düşəndə, görəndə elə başa düşürlər ki, bu sağlamdır və yaxşıdır. Amma ümumiyyətlə taxıl məmulatları, taxıl toxumu deyək də, 3 hissədən ibarətdir və içində rüşeym var.
texnologiya inkişaf elədikcə ancaq o rişeym qalır və buna əla növ deyirlər. Və bu uzun müddət qala bilən bir taxıl məmulatlardır. Amma ən sağlamı olan isə o taxılın bütöv 3 hissəli formada hazırlanan, o 3 hissəli formasına hazırlanan tam taxıl, yəni whole grain taxıl məmulatlarıdır. Ona görə mən yulaf alanda, düyü alanda, un məmulatları alanda çalışıram. Çox çətin olur tapmaq, amma çalışıram marketdə arxada tərkib hissəsini oxuyum və tam taxıl məmulatları olan. Tam buğda, tam taxıl, digər, çünki digər taxıl kimilərdən də alır. Çox emal olunublar. Hə, ona görə tam taxıl olan, mən buradan təsdiqləyirəm, daha sağlamdır. Düzdür, istifadə müddəti qısadır, amma daha sağlamdır. Elə gəlin, qidalardan danışırıqsa, geni dəyişdirilmiş qidaların sırf anemiyaya təsirindən də danışaq ki, bugün də biz mağazalarda, rəflərdə çox tez-tez rast gəlirik geni dəyişdirilmiş qidalara. Onların xarici görünüşü doğrudan da mükəmməldir, gözəldir. Amma o qidaları təbii ki, istifadə edəndə biz görürük ki, dadı da o qədər də xoş deyil və artıq tərkibi nədirsə, bunu da heç biz bilmirik ki, orqanizma nə dərəcədə ziyan gətirir. Belə tərəvəzlərə də rast gəlirik və digər qida növlərinə də rast gəlirik. Geni dəyişmiş qidaların yaranmasının səbəbi başlıcı olaraq bitkiləri mühafizə etməkdir. Yəni, onları da əsasən bu proses bitkini zərər vericilərdən müdafiə etmək, dünya əhalisi artır, artan dünya əhalisini daha çox qida ilə təmin etmək, yəni dayanıqlı qida məhsulları istehsal etməkdir. Lakin bu geni modifikasiya olunmuş bitkilər, yəni insanlara orqanizmə hansı dərəcədə təsir göstərəcək, yəni gələcək nəsillər necə təsir göstərəcək. Bu, elə bil, tam olaraq bir araşdırılmamış bir mövzudur. Daim bu mövzu ətrafında suallar var, mübahisələr var, yəni fikirlər müxtəlifdir. Məsələn, belə bir fikirlər var ki, bir tibb jurnallarında qeyd olunur. Məsələn, belə bir araşdırma olduq ki, geni dəyişdirilmiş bitkilər, onlar özünü müdafiə eləmək üçün müəyyən bir toksinlər ifraz olunur və bu toksinlər qanı parçalaya bilər. Qanı parçalayan zaman da həm anemiya, həm də daha leukemiya kimi qan xəstəliklərinə səbəb ola bilər. Başqa bir məsələn araşdırmada isə qeyd olunur ki, bayaq biz buğdadan danışdıq. Geni modifikasiya olunmuş yeni bir buğda növü məsələn düzəltməyə çalışırlar, yəni istehsal etməyə çalışırlar ki, bu buğda növündə 2 qat daha çox dəmir var digər növlərdən və bu da dünya əhalisinin artmasına maxta olan anemiyanın qarşısını almağa kömək edə bilər. Yəqin ki, bu belə hələ ki bu üzərində bir araşdırmalar gedir, amma yəni sırf deyə bilmərik ki, geni dəyişdirilmiş məhsullar tamamilə ziyandır. Çünki bunu sübut olunmamışdı. Yəni onun daha müsbət mənalarında da çalışırlar alimlər yaratsınlar. Hətta yəni əlbəttə ki, burada bir təbiətin yaratdığı bir şey deyil. Yəni insan müdaxiləsi olduğu üçün çox güman ki, onun əks təsirləri də olacaq. İnsan orqanizminə müəyyəndir. Çox istəyərdik ki, məhz qida sektorunda çalışan bir şəxs kimi bizə hazırda insanlarımızın, mənim belə bir pis xasiyyətim var, mən həmişə marketə gedəndə yanımdakı insanların nə aldığına diqqət edirəm. Bu, mənim müşahidə etməyə kömək edir ki, hazırda insanlarımız nəyə daha çox meyil edirlər, sağlam qidalanırlar ya qidalanmırlar. İnsanın belə pis olsa da mütləq şəkildə qidası, yəni qida səbəti ilə bədən ölçülərini müqayisə edirəm, özüm üçün analiz edirəm ki, ha, kola içirsə, misal üçün şəkər daha çox alırsa, şirniyyat alırsa, bu adamda hansı dəyişikliklər yaranır. Yəni, oxuduğum məqalələrdəkilərin real nümunəsini həyatda görməyə çalışıram ki, təsdiq etsin mənim üçün. İstəyərdik, siz bizə daha o mənzərəni aydın eləyəsiniz. Hazırda Azərbaycanda ailələrin daha çox meyil etdiyi qidalar hansılardır? Hazır qidalara daha çox meyil edirlərmi? Meyvə tərəvəz nə dərəcədə alınır? Tərəvəzlərdə yəqin ki, daha çox kartof alınır. Amma çox nadir hallarda biz bayaq qeyd etdiyimiz kimi ispanaq, kələm, qırmızı kələm, kök, alsaq belə onları saatlarla qaynadıb borş pişiririk, nəinki çiy bir salat etmək. Nə cür vəziyyət var? Düz qeyd etdiniz, Səma xanım. Yəni, düzdür, son illər bir qədər yaxşılaşma qeyd, yəni, müşahidə olunsa da, qidalamada, amma yenə də bizdə müəyyən bir problemlər var bu baxımdan. Daha çox insanlar hazır qidalara, paketlənmiş məhsullara üstünlük verirlər, dondurulmuş qidalara, bəli. Amma hazır meyvə tərəvəzi, yəni, bizim elə bir bölgədə yaşayırıq, yəni, ölkəmiz də buna imkan verir ki, biz ilin bütün fəsillərində təbii tərəvəzlərlə, meyvələrlə, yəni qidalana bilərik. Bu, bizə imkan verir. İnsanlarda sadəcə olaraq düzgün qidalanma vərdişləri yaranmalıdır ki, yəni uşaqlıqdan artıq uşaqlar da ailədə belə görsün.
görsünler ki, onlar da yani düzgün qidalama vərdişləri yansın. Daha çox tərəvəzlər, meyvələr paketlərdən uzaq duraq. Bu yerdə sizin dediyinizə təsdiq olaraq, özür istəyirəm, sözünüzü kəsirəm, amma valideynlərdə bunu müşahidə etmişəm. Mən həmişə qəribə gəlib. Çünki siz qeyd elədiniz ki, Azərbaycan ilin istənilən fəslində meyvə və tərəvəzlə zəngin olan bir ölkədir. Çox şükür ki, torpağımız məhsuldardır və biz hər şeyi yetişdirib ordanca, yəni heç bir sənaye emalı keçmədən birbaşa təbiətdən mətbəximizə gətirib çıxarda bilirik. Amma xanımlarımız işinin asanlığı və müxtəlif bloqerlərin və yaxud da şirkətlərin təbliğatı ilə siz dediyiniz o meyvə və tərəvəzlərin hazır əzmələrini bankada alırlar. Bu çarzı olan deyil, çünki istənilən halda təzə və tər meyvə tərəvəzdənsə, daha doğrusu o onun effektini və o məni gəlir ki, siz təsdiqlərsiniz ki, eyni qida dəyəri və faydalılığı yoxdur. Uşaq da gözünü açandan görür ki, meyvəni ağacdan dərib yox, alıb yub yox, bankada əzilmiş bir formada və yaxud da şirə halında qəbul etmək daha düzgündür. Yəni, onların qida dəyərində fərq var mı? Bankada satılandan özümüzün alıb əzdiyimizin. Əlbəttə ki, fərq var. Yəni, hər zaman təbii məhsul daha faydalıdır. İstənilən məhsulu saxlamaq üçün onun tərkibinə müəyyən bir qida əlavələri, ingredientlər əlavə olunur ki, ona müəyyən bir saxlama müddəti versin, ömür versin. Bəli, işığın tərkibindən rəflərdə uzun müddət qalır. Hətta məsələn biz baxmır insanlar çox güman ki, onun üzərində etiketdə yazılan saxlama şəraitindən marketdə aldığımız saxlama şəraiti bir-birinə uyğundurmu? Hətta ona belə fikir verməliyik ki, yəni əlbəttə ki, təsir edir. Qəribədir, biz çox şey şübhəyinə yanaşan insanlarıq, amma o bankanın içindəkinə çox ürəklə inanırıq ki, o mənim uşağıma mağazada aldığım başqa bir misal üçün əzmədən daha yaxşı təsir edir. Özümüzü yəqin ki, inandırırıq tənbəliyə görə. Ümumiyyətlə, siz bayaq qeyd elədiniz ki, uzun müddət qalması üçün içinə qida əlavələri olur və mütləq şəkər əlavə edirlər. Bir aydır şəkərsiz, süni şəkərsiz həyat yaşamağa çalışıram və marketdə hansı rəfdəki məhsula əlimi uzatsam, tərkibində çox az miqdarda belə olsa şəkər var və bu mənim üçün doğrudan çox böyük bir çətinlikdir bu ayı başa vurmaq ki, o bütün süni şəkər əlavələri olmayan qidaları qəbul edeyim. Ona görə əslində biz diqqətlə məhsulun arxa hissəsində tərkib hissəsini oxusaq, görərik ki, içində nə qədər əsas məhsuldan əlavə, nə qədər qatqı var, ingredientlər var. Onda bir qədər bəlkə Səma demiş o qablaşdırmalardan uzaq dura bilərik, amma nə ağlıma gəlir Səma? Yayda pomidorun misal üçün də mənim ən sevdiyim tərəvəz olduğuna görə onu deyəcəm. Pomidorun yaxşı olduğu vaxtda və daha natural olduğu vaxtda, dərmansız hazırlandığı vaxtda biz onu özümüz qış üçün hazırlayıb saxlasaq, onu istifadə eləmək qışda satılan pomidordan daha sağlam olduğunu düşünürəm. Mən istəyərdim siz uşaqların qida rasionundan danışasınız. Çünki bəzən uşaqlara biz qidalarına, sağlam qidalanmalarına çox da diqqət eləyə bilmirik və anemiya uşaqlıqdan başlaya bilir onlarda. Məhz uşaqlarda qida rasionunda nələrə diqqət eləyək ki, onlarda gələcəkdə anemiya problemi yaranmasın? Biz bayaq qeyd etdiyi hamilə qadınlarda yaranan anemiyanın bu elə başlıca olaraq doğulan uşaqlarda o birin ilk növbədə təsir edir. Yəni hamiləlik dövründə anemiyalar olduğuna görə hər doğulan uşaqlarda həm çəki azlığı müşahidə olunur, həm də ki ilkin erkən yaşlarda anemiyalar olur. Bunun qarşısını almaq üçün ilk növbədə ana südündən qidalandırmanı mütləq şəkildə olmalıdır. Yəni həyatının ilk ilində, ən azından ilk 6 ayında ana südündən qidalanmalıdır uşaqlar. Bundan sonra isə, məsələn, görürsünüz, həkimlər məsləhət görmürlər uşağa ilk ilində süd, məsələn, inək südü kimi əlavə südlər verməyə. Çünki o da həm dəmirin mənimsənilməsini qarşına alır, həm də tərkibində belə məhsullar azdır. Ona görə mənim məsləhət görülmür. İlk illərində, işte, erkən yaşlarında isə yenə də bayaq qeyd etdiyimiz kimi düzgün qidalanma vərdişləri, bu hazır qidalardan uzaq tutaraq meyvə tərəvəzə daha çox meyilləndirsə, mənə gəlir uşaqlar nəyə öyrətsən ilk yaşlarından, onlar yəni elə də öyrənirlər, elə də gedər. Yəni ancaq düzgün qidalanma vərdişləri aşılamalıyıq olaraq. Buradan onda deyə bilərik ki, uzun müddət ana südü ilə qidalanma həm də anemiyanın da qarşısını ala bilir. Anemiyanın qarşısını alan, yəni erkən uşaqlarda bir yaşına qədər əsas faktordur ki, ana südündən qidalansın uşaqlar. Misal üçün biz tez-tez eşidirik ki, hər hansı bölgədə suda kalsium çatışmamazlığı var deyənə, həmin bölgənin insanların dişlərində tez-tez problemlər yaranır. Bəzən başqa yəni bölgələrə də aid hər hansı belə misallar eşidirik və yaşadığımız bölgənin bizim
sırf sağlamlığımıza, sırf anemiya nöqteyi nəzərdən nə qədər təsiri var? Adətən söyləyirlər ki, şəhərdə yaşayan insanlar o qədər də sağlam deyil, nəinki bölgələrdə, kənddə, rayonlarda yaşayan insanlar. Çünki onların əlinin altında geni dəyişdirilməmiş sağlam qıda nümunələri var. Ağacdan dərdi almanı yedi və o alma təbii ki, vitaminlə bol olacaq. Nəinki artıq o alma müəyyən bir yol gəlib şəhərə qədər çıxıb və biz onu şəhərdən, marketdən alırıq. Təbii ki, fərq olacaq o almada. Bəli, düzdür. Ona görə təbii yəni, bölgələrdə siz qeyd etdiyiniz kimi təbii qidalanma, təbii şəkildə yəni, təbii məhsullara üstünlük verildiyinə görə daha yaxşıdır. Ona görə şəhər, böyük şəhərlərdə, hətta böyük daha çox rast gəlinir bu proseslərə, problemlərə. Belə bunun qarşısını almaq üçün belə bir şeylər, məsələn, dünya ölkələri üzərində bayaq biz unu qeyd etdik ki, məsələn, daha kasatlı dəmirlə. Məsələn, onun zənginləşdirilməsi barədə düşünülür ki, daha çox çörək məmulatları, un məmulatları insanlar tükətdiyinə görə, məsələn, onun zənginləşdirməklə onun tərkibinə dəmir, fol turşusu, B vitamini, bəzən A vitamini kimi əlavə vitaminlər əlavə olunur ki, bu un artıq hazır şəkildə olsun da bir növ. Yəni bu vitaminlərlə zəngin olsun ki, gündəlik rasionda insanlar onu istifadə etdikdə ən azından gündəlik normada vitaminləri qəbul edə bilsinlər. Bir də Tunçələ xanım, statistika nə deyir? Son zamanlar anemiya ilə üzləşən insanların sayı çoxalır, yoxsa azalmağa doğru gedir? Və ümumiyyətlə, əhali marifləndikcə, qida rasionuna fikir verdikcə, bu xəstəlik sizcə daha da az, yəni regressiv şəkildə formalaşa bilərmi? Son illərdə əlbəttə yaxşılaşma hiss olunsa da yenə də bizim ölkədə, yəni Azərbaycan anemiyada sayı insanların anemiyada olan insanların sayına görə yəni çoxdur. Yəni deyə bilərik ki, yəni hələ də qeydiyyat olan həm uşaqlar arasında, həm hamilələr arasında yəni əksər anemiyalar rast gəlinir. Yəni yenə də yəqin ki, hələ də biz bu üzərində biraz daha çox işləməliyik, yəni, daha çox maarifləndirməliyik insanları ki, düzgün qidalanma ilə bağlı bəlkə o zaman biraz bu azalma müşahidə oluna bilər. Düzdür, daha əvvəlki illərə baxanda maariflənmə daha yaxşıdır indi, amma bundan sonraki dövrdə də yəqin ki, belə davam etsə, biz bu xəstəliklərin qarşısını biraz ala bilərik. Biraz öncə qeyd eləmişdiniz ki, marketdə saxlanma şəraitinin bəlkə də düzgün olmur, diqqət eləmirik, əhəmiyyət vermirik və aldığımız məhsul sadəcə belə mədəmizə doldurmaq üçün lazım olur. Və maarifləndirməyin də əhəmiyyətini qeyd elədiniz. Maarifləndirmə artdıqca insanların qidalanmasına çəki düzən, istiqamət verdikcə onlar bu anemiya kimi digər həm də sağlamlıqla bağlı problemləri yaşamayacaqlar. Nələrə diqqət eləməliyik? Misal üçün, marketə gedərkən, hər hansı bir ərzaqı seçərkən, daha çox hansı yönümlü ərzaq və mövsümə görə nə cür dəyişməlidir? Bəzən insanın ürəyi elə bir fəsildə elə bir qida çəkir ki, fikirləşirsən ki, yəqin ki, bədənim istəyir bunu, almalıyam mütləq, amma bilirik ki, mövsümü deyil, alsaq bizə fayda verəcəkmi, ya yox. Və yaxud da onu alıb evə gətiririk, amma səhv bir formada bişiririk, səhv bir formada istifadə edirik və fikirləşirik ki, yəqin ki, biz bugün çox sağlam qidalandıq. Düzdür ki, hər tərəvəzi, hər meyvəni öz mövsümündə qəbul eləsək daha yaxşıdır. Biz geni dəyişdirilmiş bitkilərdən, orqanizmlərdən də danışdıq ki, bunlar da elə digər, məsələn üçün, fəsilini olmayan, mövsümü olmayan meyvə tərəvəzlər əlbəttə ki, müəyyən bir ola bilsin ki, müəyyən bir genetik işləmlər görüblər və yaxud müəyyən bir dondurucularda uzun müddət saxlanılıb, ondan sonra marketlərə verilir. Yəni, onlar onun qida dəyərinin aşağı düşməsinə səbəb olur. Ona görə hər şeyi, hər meyvə tərəvəzi öz mövsümündə, öz vaxtında biz qəbul etsək daha yaxşı olar. Çünki biz hər mövsümdə istədiyimiz vitaminlə zəngin qida tapa bilərik bazarlarda, yəni marketlərdə hər mövsümə uyğun olaraq qida meyvə tərəvəzləri tapa bilərik və onların tərkibində istədiyimiz vitaminləri gündəlik normada qəbul edə bilərik. Əslində, çox bəxtəvər bir insanlar. Düzdür, bunu başa düşmürük ki, bəzən xaricə gedəndə başa düşürük ki, orada dondurucu
dondurulmuş o meyvələri tapanda onda başa düşürük ki, biz nə qədər xoşbəxt insanlarıq ki, ilin 4 fəsli istədiyimiz meyvələri yiyə bilirik. Yəni mövsümə uyğun hər bir meyvə var. Amma bir məsələ də var ki, bizim insanlar bir qədər o ekzotik meyvələrə, bizə xas olmayan, bizim regiona xas olmayan meyvələrə çox meyillidirlər. O da ki, təbii ki, hər bir insan öz regionuna xas olan meyvəni yisə daha çox onun orqanizminə fayda olacaq. Nəinki o ekzotik meyvələrdə. Çünki bizim orqanizmimiz ona öyrəşməyib. Oradakı o bəzi hətta ola bilsin maddələr bizə heç yaxşı da təsir eləməsin. Əslində pis təsir etsin. Amma nədənsə insanlar bahalı olduğu üçün, nadir gözə dəydiyi üçün bəlkə ona görə bəzən o ekzotik meyvələrə çox üst tuturlar. Meyli sağlılar. Tünzəli xanıma istəyərdim sizə qida təhlükəsizliyindən sual verim. Sizin şikayət olaraq qəbul edindiniz ən çox hansı sahədi marketlərdən mi şikayətlər qəbul edirsiniz sadə vətəndaşlardan? Yəni nəyə görə soruşam bunu? Ən çox hansı sahədə şikayət varsa, insanlar marketə gedəndə ora daha diqqətlə yanaşa bilərlər ki, ha, burdan daha çox şikayət olur. Qoy baxım görüm bu dəfə hər şey yolundadır mı burada? Bunu səsləndirərdiniz bizim üçün. Ən çox nədən şikayət olunur qida təhlükəsizliyi ilə bağlı? Müxtəlif sahələrdə var, yəni müstəqil olaraq hər bir şəxs müraciət edib hər hansı bir məhsulunu yoxlatdıra bilər, yəni tərkibinə şübhələndiyi hər hansı bir məhsulu yoxlatdıra bilər, yəni belə hallar da olur, ümumi yoxlamalar yəni şəklində də olur müəssisələrə, istehsal müəssisələrinə və s. belə yoxlamalar təşkil olunur, yəni bu üzrə olur. Mən tam olaraq konkret bir deyə bilmərəm ki, hansı məhsulu üzərində daha çox şikayətlər var, yəni bu müxtəlif olur. Müxtəlif dövrlərdə, yəni ola bilər ki, fərqli məhsullarda nə hansısa zərərvericilər aşkarlansın və yaxud nələrsə olsun, amma bu yəni daimi olaraq belə bir məhsul deyə bilmərəm ki, yəni bu məhsul heç zaman istifadə eləməyək. Mənim sosial mediadan gördüyüm müşahidələrimə əsasən rəf ömrü az olan məhsullar, daha çox süd məhsulları, pendirlər, qatıqlar, ağartı məhsulları, onlarla bağlı şikayət çox gəlir. Misal üçün, bəzən olur ki, istifadə müddəti keçmiş halda hələ də rəfdə olur və yaxud açıqlar içindən belə kiflənmiş nəsə tapırlar. O baxımdan istədim öyrənəm ki, sizə də bu formada şikayətlər daha çox gəlirmi? Olur, bu formada da şikayətlər rast gəlinir əlbəttə ki. Yəni, o da yenə dediyim kimi, özümüzdən asılıdır. Daha diqqətli olmalıyıq. Markete gedən zaman, məhsul seçən zaman, yəni bu bizim həm özümüzün, həm ailəmizin qidalanması, yəni sağlamlığı birbaşa bundan asılıdır. Daha diqqətli olmalıyıq, daha diqqətlə yanaşmalıyıq qida məhsullarını seçən zaman. Düzdür, biz pandemiya dövründə bir qədər stres keçirsəkdə, amma pandemiya dövrünün gətirdiyi üstünlükləri də biz elə marketlərdə, rəflərdə gördük. Əvvəllər aldığım misal üçün kəsmiyi daha başqa paketlənmiş formada gördüm. Çünki artıq pandemiya qaydalarına uyğun olaraq ki, hər kəs gəlib o bağlı bir qutuda olmasına baxmayaraq, amma üstündən əlavə bir qoruyucu paketlənmə var idi və bunu da istehsalçı şirkət fikirləşmişdi, çox düzgün fikirləşmişdi. Düşünürəm ki, elə pandemiya dövrünün gətirdiyi müsbətlərə baxsaq, elə biri də o olacaq ki, rəflərdə artıq daha səliqəli, daha qaydalara, standartlara uyğun olaraq biz qida məhsullarını görürük, xüsusən də ağartı məhsullarında bu sözünü deyir. Təşəkkür edirik sizə. Bugün anemiyadan danışırdıq. Qidalarımızın, istifadə etdiyimizin qidaların nə dərəcədə bizim sağlamlığımıza təsiri var və anemiyaya nə dərəcədə təsir edə bilər. Statistikadan da danışdıq. Nə dərəcədə biz çox əhalini marifləndirsək, mütəxəssislər bu barədə danışsa, buna diqqət yetirsə, bir o dərəcə anemiyadan əziyyət çəkən insanların sayı az olacaq və bugün anemiyanın yaranma səbəblərindən danışırdıq. Qonağımız Tünzəli Qocayevadır. Azərbaycan Qıda Təhlükəsizliyi İnstitutunun Milli Referens Laboratoriyası Keyfiyyətə Nəzarət üzrə mütəxəssisi. Təşəkkür edirik Tünzəli xanım. Çox sağ olun. Çox sağ olun və qısa aradan sonra biz yenidən bərabərik.
ənənəvi olaraq Eko Ego rubrikamızda biz dünyada baş verən ekoloji problemlərin və bu problemlərə biz kiçik addımlarla hansı müdaxilələri etməklə yaxşıya doğru, müsbətə doğru dəyişiklik edə bilərik, bu barədə danışırıq. Elə bu dəfə sizə su ilə bağlı danışacağam, su qənaətinə bağlayacağam. Statistika, uzun rəqəmlər olmayacaq. Çox istəyirəm ki, qızlar, suyunuz varsa gəlin sizə də su əlavə edeyim. Əslində, coğrafiya kitablarında oxuduğumuz bir məlumat bizi çaşdıra bilər. Biz həmişə nə fikirləşirik? Fikirləşirik ki, dünyanın 3/2 hissəsi sudan ibarətdir. Və bu o deməkdir ki, bizim kifayət qədər su ehtiyatımız var. Amma bir balaca araşdırma edəndə məlum olur ki, 2035-ci ildə artıq dünya su krizinə girəcək. Ciddi mənada suyun qiymətində bahalaşma müşahidə olunacaq. Niyə? Çünki əslində içməli su ehtiyatımız dünyanın su ehtiyatı ilə müqayisədə, yəni yararlı su ehtiyatımız daha azdır. Yəni təsəvvür edin ki, 130 min 80 kub kilometrlik su həcminin hardasa 35 min kubu bizə yararlıdır su kimi, yəni içməli su kimi. Və insanlar düşünə bilərlər ki, axı biz nə edə bilərik? Bizim evdə istifadə etdiyimiz, hər şeydə istifadə etdiyimiz su şirin sudur. Yəni biz evimizin döşəməsini yumaq üçün yenə içməli şirin sudan istifadə edirik. Və yaxud evimizdə saxladığımız bitkilər, digər məqsədlər üçün, ümumiyyətlə, texniki su məqsədi ilə şirin su istifadə edirik. Yəni bu borular vasitəsilə ayrılmayıb ki, biz məişətdə istifadə etdiyimiz suyu qarışdırmayaq içməli olacaq suyumuzla. Yaxşı, bizdən asılı olmayan səbəblər çoxdur, amma biz nə edə bilərik? Bizdən asılı olan səbəblər nədir ki, onları dəyişsək, heç olmasa suyun bu bahalaşma məsələsini bir balaca ləngidə bilərik və özümüz üçün də, gələcəkdə böyüyəcək uşaqlarımız üçün də su ehtiyatını müəyyən qədər qorumuş olarıq. Ən sadəsi, ən bəsiti su kranını bağlamalıyıq. O demək deyil ki, bağlı su kranını da əlimizi yumalıyıq. Sadəcə, gəlin sizə kiçik bir statistikanı paylaşım ki, insan duş qəbul edərkən, bir insan 60 litr su istifadə edir. Ayaq yoluna getdiyi zaman 34 litr istifadə edir. Bir adamın geyimlərinin bir həftə yuvulması üçün, bir həftə ərzində ortalama yuvulması üçün 28 litr su istifadə olunur. Və adi qabları yuyarkən bir gün ərzində insan 6 litr su istifadə edir. Yemək hazırlayarkən 3 litr istifadə edir və digər başqa məqsədlər üçün istifadə edərkən isə 5 litrə qədər su istifadə edir. Su kranını bağlayın deyəndə nəyi nəzərdə tuturam? Biz nə edə bilərik? Sadəcə mən bilirəm, mənim də əvvəllər belə bir pis xasiyyətim var idi. Su kranı açıq şəkildə dişlərimi yuyanda və yaxud da kimsə misal üçün üzünü qırxarkən bunu hiss edib ki, insan daha belə deyirdi, qıvraq hərəkət edir, daha cəld hərəkət edir, fikrini bir yerə fokuslaya bilir. Psixoloqlar belə deyirlər və su bizi sanki tələsdirir ki, tez işini gör. Ona görə çox adam su kranını bağlamır. Amma istənilən mərhələdə biz və uşaqlarımızdan bunu gözləməliyik ki, suyu mütləq istifadə etmədikdə. Sadəcə dişimizi fırçaladığımız vaxt, üzümüzə maska elədiyimiz vaxt və yaxud da başqa bir işi görərkən su kranını bağlamalıyıq. Digər bir məsələ bayaq qeyd elədiyim duş zamanıdır. Suyu necə istifadə edirik? Yəqin ki, sizdə də belədir. Duşu əvvəl işə salırıq və müəyyən müddət gözləyirik ki, su isinsin. Çünki birbaşa soyuq su altına girə bilmirik, üşüyə bilərik təbii ki. Nə edirik və uzun müddət gözləyirik ki, su isinsin. Bu da ciddi mənada su israfına səbəb olur. Sadəcə daimi duşun altında saxlayacağımız hər hansı bir vedrə olsa və yaxud da yaxınlıqda bir vedrə olsa, biz su isinənə qədər vedrəni itələyərik. Suyun altına, duşun altına. Çox sadə bir hərəkətdir. Hamımızın unutduğumuz bir hərəkətdir. Amma o toplanmış su yığından sonra başqa, yəni texniki məqsədlərlə evdə evimizi silərkən, güllərə su verərkən nə üçünsə istifadə edə bilərik. Təəssüf ki, çoxumuz bunu unuduruq. Qəribə səslənə bilər, yaşlı nəslin hələ də qəbul edə bilmədiyi, barışa bilmədiyi bir vasitə var, qab yuyan maşın. Onlar elə fikirləşirlər ki, qab yuyan maşın daha çox su istifadə eləyir. Amma bayaq da qeyd elədiyim kimi, təsəvvür edin ki, 30%-ə qədər daha qənaətli qab yuyarkən su istifadə edirik, qabları yuyarkən və burada həm də elektrik enerjisinə ciddi mənada qənaət eləmiş oluruq, həm də ki, qadının öz enerjisinə qənaət etmiş oluruq, qadın daha xoşbəxt olur. Burada qab yuyan maşınların qətiyyən reklamı getmir, sadəcə həqiqətən də biz özümüz əlimizlə yuyarkən su o temperaturda olmur ki, qabın üzərindəki yağı axıda bilsin. Amma çox az miqdarda, çox yüksək temperaturda lazım olan su kifayət edir ki, qabdakı o xoşa gəlməz hər hansı bir çirki apıq.
aparsın. Daha sonra paltar yuyan maşınla bağlıdır. Bir diqqət edəcəyimiz nüans o ola bilər ki, çox vaxt biz əlimizdə bir balaca toplanmış, özümüzə təmizkar hiss etmək üçün bir balaca toplanmış paltarlarımızı dərhal atırıq yumağa. Amma dünyanın artıq bir çox ölkələrində evdə paltar yuyan maşının istifadəsinə qadağa qoyulması, müəyyən yuyucu mərkəzlərin olmağı o deməkdir ki, insanlar fikirləşirlər ki, aha, indi iki köynəyə görə mən bir də durum, gedim, hansısa bir mərkəzdə paltar yuyum, onu saxlayırlar və həftədə cəmi bir gün paltar yumaq üçün onlar gedib həmin o ödənişlə yeri gəlmişlər, paltar yuyurlar. Onda insan hərəkətlərini, ümumiyyətlə bütün həyatını bəlli bir qrafikə salır, bəlli bir ona ölçü verməyə çalışır ki, mən hər dəfə bu yolu getməmək üçün kifayət qədər ağzına qədər dolmuş paltar yuyandan istifadə edir. Bu bizə nə verəcək? Yarım dolmuş paltar yuyan eyni suyu istifadə edir, eyni cür elektrik istifadə olunur. Amma biz tam ona qədər doldursaq paltar yuyanın içərisini, yeri gəlmişkən eko rejim və pambıq rejiminə, kətan rejimini istifadə etsəniz, bu da həm az elektrik enerjisi istifadə edəcəksiniz, həm də daha az su istifadə etmiş olacaqsınız. Və nəticədə həftədə bir dəfə, yəni qorxa-qorxa deyirəm, çünki təmizkar xanımlar bizə tərs səs baxa bilərlər. Amma yəni həftədə bir normadır əslində, həftədə bir. Tam doldurmalıyıq. Həftədə bir dəfə mən də toplayıram, yuyuram. Aha, tam doldurub. O səbət ağzına qədər dolur, belə pis də çıxmasın, sonra... Daha sonra rənglərini də çeşidləyirsiniz. Daha sonra mən istəyərdim ki, mətbəxlə bağlı müəyyən məsləhətlər sizlə paylaşam. İstəyirəm, daha sonra siz də mənlə öz təcrübənizi bölüşəsiniz. Deməli, mətbəxdə biz suya necə qənaət eləyə bilərik? Mən səhərlər son bir ildən çoxdur ki, bu əvvərdiş məndə formalaşıb. Səhər yuxudan duranda, ümumiyyətlə, sevmirəm dünəndən qalmış çaydanın içindəki suyu qızdırıb istifadə etməyi. Ümumiyyətlə, çaydanı diqqət eləmək lazımdır. Bəzi insanlar düz ağzına qədər doldururlar, fikirləşirlər ki, bir dəfəlik qaynadığım bəs eləsin, amma çox zaman da o çaydan yarıya qədər boşalandan sonra yenidən boşaldırlar və yenidən təmiz su doldurub onu istifadə edirlər. Ola bilər, boşalda bilərik, yaxşı, boşaldıq, başqa bir yerə boşaldıq ki, sonra onu istifadə edək, amma bu çox yaxşı vərdişdir ki, istifadə edəcəyimiz su qədər çaydanı dolduraq. Səhərlər yuxudan duranda dünəndən qalmış o metal çaydanın içindəki suyu içməmək üçün nə edirəm? Əvvəllər boşaldırdım. İndi isə mətbəxtdə mənim belə bir balonum var, o balonun içərisində doldururam və yaxud da balon doludursa, bəzən olur ki, hər gün doldurduğumuza görə doldur. Mən birbaşa keçirəm qardirob otağına və ütünün su konteynerini onu doldururam. Yəni, onsuz da gün ərzində və yaxud da ki, başqa vaxtlarda bizə ütünün içini doldurmaq üçün qaynanmış və yaxud da filtrlənmiş su lazım olur. Elə bir dəfəlik mən çaynikdən ora doldururam, bu həm də mənim vaxtıma qənaət edir. Daha sonra bəzi adamlar nə cür? Mən bu, misal üçün, məqalələrdə oxumuşam. Hələ ki, tətbiq edə bilmirəm. Biraz belə mənə qəlbə gəlir. Ötən illərdə hətta biz İlahə ilə mübarədə danışırdı. İlahə də belə baxmışdı. Bəzi insanlar, ümumiyyətlə, misal üçün, hansı suları mətbəxtə istifadə edərkən göyərti yuyurlar, meyvə yuyurlar və o suyu biz sadəcə boşaldırıq. Amma bəzi məqalələr tövsiyə edirlər ki, o suyu dipçəyə də istifadə edə bilərsiniz. Yəni, o çiy su olduğuna görə atmırsınız, dipçəy üçün ayrıca bir qabınız varsa və yaxud elə həmin vaxtı gülə su vermək lazımdırsa, onu da o cür faydalana bilərsiniz. Təsəvvür edin ki, deyə bilmərəm ki, eyni şeyi mən də eləmişəm, mənim də vərdişlərim arasındadır. Amma əvvəllər bunu edirdim, indi etmirəm. Biz qabları, meyvələri tərəvəzi yuyarkən, göyərtini yuyarkən deşikli, süzgəçli qabda yuyanda fikirləşir ki, yuduq da, bitdi, getdi, meyvələrim təmiz oldu. Amma altına bir tast qoyub, yəni bir cəm qoyub yuyanda yenə də o su toplanır və o suyu başqa məqsədlə istifadə edə bilirik. Məsəl üçün. Çoxumuz bunu edirik, hamımız bu əvvəldən qalmış, valideynlərimizdən qalmış bir ənənədir. Bilmirəm, ona nə deyilər? Evimizin qapısının ağzını təmizləyirik də, düzdür, gəlib təmizləyirik. Yəni, o da yumuş, yəni meyvə suyu o qədər torpaqlı və çirkli olur ki, biz onu qapımızın kandarına yumaqda istifadə etməyik. Amma nə edirik? Çoxumuz hər şey üçün, hər bir məişətdə lazım olan məqsəd üçün sıfırdan təmiz su edirik. Bloku yuyacağım, gedirik açırıq krantı, elə oradan sıfırdan su götürürük və gedib yuyuruq. Onsuz da ideal tərtəmiz olmur həmin o kandara qapının ağzında olan sahə. Amma ən azından evdə istifadə etdiyimiz suyu texniki su kimi istifadə edirik.
istifadə edə bilərik. Siz necə edirsiniz mətbəxdə? Bir məqam var ki, onda evdə gərək çoxlu vedrələr olsun, çeşid-çeşid olsun. Necə ki? Və onu çeşidləyək, suyu da artıq çeşidləyək. Necə ki, dünyanın bir çox ölkələrində zibil qablarının çeşidləri var. Amma bir nüans var. Bəzən mənim danışdıqlarım absurd və utopiya kimi səslənə bilər. 2035-ci ildən sonra dünya su krizinə girəndən sonra, su ciddi mənada bahalaşandan sonra biz bunu edəcəyik. Yəni, sadəcə su gəlir, mənbəyini görmürük, fikirləşirik ki, nə vaxt açsaq gələcək. Təsəvvürümüzə, daha doğrusu, xatırlamağa çalışaq hansı dönəmləri su kəsilir, su olmur evimizdə. Biz hər şeyə diqqət edərək suyu istifadə edirik. Baxırıq ki, burada bir stəkanda da su qalıbsa, onu kranta atmırıq. Onu saxlayırıq ki, birazdan meyvə yuyacaq, o sudan istifadə edirik. Təmiz suda nə olur ki? Bax, su bahalaşdıqca biz su ilə davranışımızda pula görə bəzi korrektələri eləyəcəyik. Daha sonra bir şey demək istəyirəm, ayaq yolu ilə bağlı. Ayaq yolunda da bayaq qeyd elədim ki, ciddi mənada haradasa 34 litr gün ərzində insan su istifadə edir. Kiçik bir lifehack paylaşmışlar məqalələrin birində. Ümumiyyətlə, ayaq yolundakı o çənin tam dolmamağı üçün tam dolur və insanlar avtomatik olaraq sonuna qədər düyməni basırlar və bütün o su lazım oldu, olmadı, istifadə olunur. Yenə deyirəm ki, içməli şirin su istifadə olunur. Onun içərisində tam dolmuş 2-3 litrlik, 2 litrlik kifayət eləyər su butulkası atırıq. Yəni, su butulkasının içini su ilə doldururuq, lazımsız bir su ola bilər. Atırıq çənin içərisində qoyuruq və bu o deməkdir ki, həmin o çən, həmişəlik qalır onun içərisində. O çən daima dolanda 2 litr daha az dolur. Yəni, biz düyməyə tam bassaq belə, onun içərisindəki artıq suyun böyük bir miqdarı borudan gəlmir. Və müasir texnologiya artıq o yerə gəlib çatıb ki, bilmirəm, yəqin ki, baha olacaq belə bir texnologiya, amma yavaş-yavaş su bahalaşdıqca evimizə gəlib çıxacaq. Bütün deməli, evlərdə təbii ki, ayaq yolu ilə hamam otağı yanaşıdır. Su borularında elə bir sistem qurmaq mümkün olur ki, biz hamam otağında istifadə etdiyimiz su yavaş-yavaş borular vasitəsilə gəlir, keçir ayaq yolu, ayaq yolundakı çəni doldurur. Yəni, biz onu görmürük onsuz da ki, şəffafdır, qeyri-şəffafdır. Bizim üçün onsuz da fərqi yoxdur. Amma istifadə etdiyimiz suyu artıq ikinci əl olaraq avtomatik. Sən bayaq dedin, onda gerə evdə vedrələr çox ola. Yəni, borular vasitəsində artıq bu sistemləşdirdikcə gəlib başqa cürdə istifadə imkanımız yaranacaq. Həyətdə avtomobili yuarkən, xalçayı yuarkən, mən deyə bilmərəm ki, yumuyun, nə kiməm ki, bunun tapışırdığını verim. Amma insanlar həyatın daha asanına və daha rahat yoluna qaçırlar. Fikirləşdilər ki, nə edə bilərəm? Yuvucu şirkətinə mən baha qiymətə bir xalçanı yumaq üçün verməli deyiləm. Elə özüm həyətdə uşaqlarımla mehriban formada danışıb deyə-deyə deyib gülə xalçanı yuya bilərəm. Amma istənilən halda xalçanı yuarkən də diqqət eləməliyik ki, birincisi, o yuvmuş, o köpüklü, yuvucu vasitənin zərərli suyu birbaşa torpağa axmasın. Asfalt bir hissəyə axsın. Çünki bu təbiətə ziyandır. İkincisi, arada, yəni sadəcə köpükləmə prosesində, sabunlama vaxtında tənbəllik etməyə, yanınızda olan balaca uşaqlardan birini xahiş edək ki, ged oradan uzaqdan suyun kranını bağla. Hələ ki, biz xalçanı sabunlayırıq. Hələ ki, biz avtomobili sabunlayırıq. Gülməli səslənə bilər, absurd səslənə bilər, amma əmin edirəm, suyun qiyməti, su qiymətinə olmayanda həqiqətən neft qiymətinə qədər, yəni yanacaq qiymətinə qədər çox bahalaşacaq və bir müddətdən sonra yeni bir alətlər evimizə alacaq. Necə ki, biz su filtrləri alırıq. Bugün adi suyu içməli suya çevirmək üçün o filtrləyir. Bir müddətdən sonra da bizim məişətdə istifadə etdiyimiz suyun təkrar istifadə etməsi üçün alətlər olacaq ki, o suyu, texniki suyu çevirsin, içməli suya gətirsin. Hətta oğlumla bizim belə bir diyaloqumuz olmuşdu. Mən deyirdim ki, oxuduqca ki, su gələcəkdə çox baha olacaq və suyun, çirkli suyun emal edilib təzdən bizə məişətimizdə istifadə üçün satacaqlar. Oğluma təklif edədim ki, sən mühəndis olmaq istəyirsən, sizsən bu istiqamətdə düşün ki, suyu, yəni çirkli suyu təzdən texniki suya çevirməyin yollarını. Çünki əvvəl baha olacaq, insanlar hamısı çalışacaqlar ki, bir dəfəli bu suyu alım. Bilmirəm, indi seçim necədir? Biri var filtrlənmiş suyu alırıq, bir də var evimizə alıb bir dəfəli filtr alıb qoyuruq. Eyni cürdə bu. Yəni, texniki suya baha qiymətə pul verməkdən sonra aləti alıb, cihazı alıb, özümüz evdə o suyu tərsinə çevirəcəyik. Ümumiyyətlə, çox istəyərdim ki, bir şey də nəzərə alaq ki, təkcə su bahalaşmayacaq.
olmayacaq. Bütün hər şey bahalaşacaq. Qida, ərzaqlar, tərəvəz, meyvə, hətta geyim belə bahalaşacaq. Niyə? Çünki su onların hamısının istehsalat prosesində lazım olan bir vasitədir. Yəni, meyvənin, tərəvəzin yetişdirilməyində təmiz su istifadə olunur. İstər başqa bir prosesdə və hətta geyimlərin rənglənməsində belə sudan istifadə olduğuna görə bugün suya normal qənaət etməsək, sabah onu çox baha, özə çox uzaq tarix deyil, 2035-ci ildə yaşayıb görəcəyi həmin tarixi. Düzdür, səhər tezdən biz istəmirik sizi bir qədər negativə yükləyək, amma bu reallıqdır və bu reallığa doğru gediriksə artıq bugündən etibarən addımlarımızı hesablamalıyıq və bir müddət elə öncə övladlarıma başa saldım ki, dişlərinizi fırçalayanda, duş qəbul edəndə başınızı şampunlayanda mütləq və mütləq o suyu bağlayın. Nəyə görə biz bağlamalıyıq? Suyu, suya qənaət etmək üçün izah elədim və söylədim ki, suyun qiyməti bahalaşıb və salam. Bundan sonra daha da baha ola bilər. Odur ki, artıq indidən siz qənaətə öyrəşməlisiniz. Əslində, daha əvvəl bunu etməliydi, amma çox təəssüf ki, biz cəmiyyət olaraq nəsə baş verir, daha sonra onu düşünməyə başlayırıq ki, cibimizi daha çox düşünürük, yəni təbiyyət. Bizim burada bir boşluğumuz var imiş ki, bax, bu proses baş verdi və bundan sonra nəzarət etmək lazımdır. O cümlədən də qab yuyan maşın. Nə qədər də ətrafımda insanlara söyləsəm də ki, qab yuyan maşın qənaətdir, vaxtınıza qənaətdir, əhval-ruhiyyənizə qənaətdir. Bilmirəm, mən sevmirəm qabları yumağı, əldə qab yumağı heç sevmirəm və ona görə də mənim üçün qab yuyan maşın ən tələb olunan məişət texnikasıdır evdə. Hər zaman işləyir, işlək vəziyyətdə çalışıram, saxlayım və ən çox istifadə etdiyim elə paltar yuyan maşından da çox istifadə etdiyim gün ərzində bir dəfə və yaxud iki dəfə elə olur ki, qabları yükləyirəm və yuyur. Doğrudan da rahatdır və eyni zamanda da qənaətdir. Sən suya necə qənaət eləmək olarla bağlı bir çox lifehacklər paylaşanda ağlıma bir şey gəldi. Deməli, Cənubi Koreyada bu alət var. Bilmirəm, bizim ölkəyə gəlsə nə qədər effektiv olar. Amma bəlkə 2035-dən sonra artıq su bahalaşanda effektiv olar. Deməli, ayaq pedalı ilə idarə olunan bir sistemdir və qab yuyanın, yəni əlimizdə qab yuyuruqsa və yaxud da diş fırçalayırıqsa, onun ən altında, ayağımızın altında yerləşdirilir və biz tərəvəz yuyuruqsa, qab yuyuruqsa, lazım olmayanda onu basıb suyu da əyləcə basırıq, anında saxlaya bilirik və sonra ayağımızı çəkəndə o yenidən. Yəni, kranı vurub açmaq və yaxud da aşağı yuxarı eləyib açmaq biraz kiməsə tənbəlli kimi gələ bilər. Sırf bu sistemlə suya qənaət eləmək mümkündür. Yəni, o sistemi görəndə mən Cənubi Koreyada istifadəsini. Oradan fikirləşmişdim ki, bizim ölkədə bunu heç kim istifadə eləməz. Sən düzdürsən, bilsən necədir? Bu məqalələrin bəzilərində yazmışlar ki, burulan, yəni fırlanaraq bağlanıb açılan su kranlarındansa, başı açılıb baxan belə o daha yaxşıdır. Çünki o bağlanana qədər su kəsilir. Amma qab yuduğun vaxt sənin əlində köpük, sənin əlində süngər, sən əlini aparıb qabı açıb bağlamırsan da, istənin lap asan da olsa. Amma sənin dediyin yaxşı variant odur ki, ayağın onsuz da sərbəstdir, bir toxunuşdan onu bağlaya bilirsən. Və biz analogiyasını onun bugün yaşayırıq suya qənaət eləmənin, pulunu aldığımız suya, hansı ki içməli suyu bəzi adamlar 19 litrli bidonlar da alırlar, mən də daxil. Bu qənaət işləmək. Və mən bunu pulunu almağa başlayandan sonra artıq başlamışam onu qənaətlə işlətməyə. Misal üçün, 2 stakanda su qalıbsa məndə 2 fincanda, onları üstə töküb içirəm. Əks halda, əvvəlki mən olsaydım, onun birini atardım və birini içərdim. Amma indi bilirəm ki, ikisi də mənimdir, ikisi də yarımçıq qalıb, unutmuşam haradasa. Onları üstə töküb, təzdən onu içirəm ki, qənaətli olsun. Ona görə əslində ətrafımıza baxsaq, öz həyat tərzimizə baxsaq, qənaət eləyə biləcəyimiz bir çox şey var və kiçik-kiçik addımlardır ki, gətirib böyük nəticələrə gətirib çıxarır. Çox adam bəlkə də elə fikirləşə bilər ki, mən indi başlayacam qənaət eləməyə, amma binadakı məndən başqa heç kim qənaət eləməyəcəksə, mənim nə təsirim ola bilər ki, bu dünyada olan su qıtlığına və s. Amma həmişə necə deyirlər, dünyanı dəyişmək istəyirsinizsə, özünüzdən başlayın. Bu, hən sakit olacaqsan, vicdanla rahat olacaqsan, sənə müsbət enerji gələcək. Onda eyni analogiyanı müharibə dönəmində də eləyə bilərdik. Fikirləşərdik ki, tək mənim nəsə etməyimlə heç də dəyişməyəcək ki. Amma biz gördük ki, insanlar müəyyən təhlükə qarşısında, müəyyən dəyərlər qarşısında əl-ələ verib, birləşib, hətta heç sözləşmədən, heç bir şərt kəsmədən eyni dalğaya köklənə bilirlər. Yetər ki, o təhlükəni soğuşdura bilsinlər. Sonra hər kəs tə
təzdən əvvəlki həyatına qayıdır. Amma elə dəyərlər var ki, o hamımızın dəyəridir, ümumi bir dəyərdir. Haradasa ekoloji problemlərlə bağlı bir xəbər eşidib kök söktürəndə özümüzü yada salmalıyıq ki, eb yox, mən eləyəcəm. Bəlkə, bilmirəm, karmaya inanırsınız ya yox, sabah necəsə olacaq, mənim suyum daha çox olacaq. Həmçinin kişi bir araşdırma var idi, Netflix-də bir film var, Game Changers deyə, yəni... Orada vegan həyat tərzi ilə bağlı araşdırmalar eləmişlər çoxlu və orada bir şey çox diqqətimi çəkdi. Bəlkə 2035-dən sonra insanlar daha çox vegan və vegetarian olarlar sırf suya görə. Əslində sən demə, sırf bizim ətini yediyiniz, bizim demirəm artıq, ətini yediyiniz heyvanların böyüdülməsi üçün... O, gəlib bizim marketdə və yaxud da qəssabda aldığımız ət formasına çatması üçün milyonlarla, tonlarla su istifadə olunur. Birinci, su istifadə olunur onların otlayacağı otlaqların suvarılmasında, yetişdirilməsində. Hansı ki, onun yerinə hansısa tərəvəz suvarıla bilərdi və o tərəvəz bizə qida mənbəyi ola bilərdi. Çünki həm inəklər özləri də su içirlər və ondan sonra onların kəsilib, hazırlanıb ət formasında da bizim qarşımıza gəlib çıxması, emal prosesində milyonlarla, tonlarla su istifadə olunur. Ona görə bəlkə biraz da suya qənaət eləmək üçün vegan və vegetarian həyat tərzini keçirir. Vegetarianlar həm də suya qənaət edən qismdirlər, cəmiyyətin o qismidirlər. İndi nə demək istəyirsiniz? İndi demək istəyirik ki... Balıq yiyən, əyləşib deyənə. Yox, yox, mən ümumiyyətlə həmişə mən vegetarian həyat tərzini... Kiməsə deyəndə ki, mən vegetarian həyat tərzi yaşayıram. Həmişə qarşıdan belə bir şey gözlənti olduğunu hiss edirəm ki, indi mən başlayacağım agresiv-agresiv bunlarla mübarizə aparmağa, çalışıb kimisə öz həyat tərzimə keçirmək, inandırmağa çalışacağım. Mən amma heç kimlə mübarizə aparmam, heç kimlə mübahisə eləmirəm. Mən fikirləşirəm, hamının öz yolu var, hamı öz həyatını, öz seçimini yaşır və inanıram ki, yəni mən 3 ildir vegetarian həyat tərzi yaşam. 3 il əvvəl mən vəhşi kimi ət yiyirdim sözün əsl mənasında və çox ət yiyirdim. Həmçinin o qədər çox sevirdim ki, əti. Mən heç vaxt ağlıma gətirə bilməzdim ki, mən vegetarian olaram və həmin dövrdə kimsə vegetarian mənim qabağıma çıxıb desəydi ki, sən düz eləmirsən, ət yiyirsən, yəqin ki, ondan çox əsəbi formada mübahisə aparam. Amma yenə yiyə danışardım. Ürəyin istəyəndə, amma yenə də yiyirsən arada. Hə, yəni çox ürəyin istəsə, yiyərəm. Mən psixoloji olaraq özümə böyük bir məhdudiyyət qoymuram, amma çox az halda baş verir, ildə bir dəfə, iki dəfə və s. Nəticə etibarilə, mən heç kimlə mübarizə aparmıram bu sahədə. Düşünürəm ki, hər kəsin öz seçimi var. Çox istəyərdim ki, bu nüansda bir şeyə diqqət çəkək. Sən yaxşı bir məqama gəldin. İstər vegetarianlıq olsun, islam olsun, istər və yaxud da ki, başqa bir həyat tərzi ilə bağlı olsun, belə ekoloji düşüncə ilə bağlı olsun. Biz əgər qarşı tərəfdəki insanı yaxşı bir şeyə dəvət etmək istəyiriksə, yaxşı bir həyat tərzinə dəvət etmək istəyiriksə, düşüncələrində yaxşı bir dəyişiklik etmək istəyiriksə, imanını yüksəltmək istəyiriksə, sözlə, aqressiyayla, onun üzərinə çox radikal formada hücum edərək heç nəyə nail olmayacaq. Sən bunu-bunu eləsən, qarşılığında bunu alacaqsan. Bunu-bunu eləsən, cəzası bu olacaq. Bunu-bunu edirsənsə, bu cür insan kateqoriyasına aidsən kimi günahlandırıcı, qorxulucu fikirləri bölüşəndə qarşı tərəfdə avtomatik olaraq müdafiə instinkti baş qaldırır və o eşitdiyi sözlər nə qədər haqlı olursa olsun, həmin o fikirdən, o istəkdən, o ideyadan uzaq qalmağa çalışır. İnsanları xoş bir vərdişə dəvət edərkən mütləq mülayim formada, agresiyadan uzaq, hücum etmədən, günahlandırmadan etsək, sadəcə az-az nələrsə və yaxud da öz əməllərimizlə, həyatımızla, hərəkətlərimizlə göstərsək ki, bu cür yaşamaq bizi nə cür xoşbəxt edir. Sən də bu cür xoşbəxt olmaq istəyirsənsə, yolu buradan keçir. Yəni, istər bu İslamla bağlı olsun, istər vegetarianlıqla bağlı olsun, istər ekologiyayla bağlı olsun, gözəl bir şeyə məncə insanı gözəl şəkildə dəvət edərlər. Bax belə, biz də çalışdıq bugün sizi dəvət edək qənaətli olmağa və eyni zamanda da biz hər zaman çalışırıq ki, məlumatlar çatdıraq sizə və elə məlumatlarla bol olan bir dəqiqələr gözləyir irəlidə sizi. Elə Başnazirdən ölkə daxili uçuşlarla bağlı bir qərar var burada. Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş koronavirus COVID-19 pandemiyası dövründə Azərbaycan Respublikasında uçuşların və hava nəqliyyatı ilə sərnişin daşımalarının təşkili üzrə müvəqqəti qaydalarda dəyişikliklər edilib. Bu dəyişikliklər nədən ibarətdir? Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliklə əsasən bundan sonra ölkə daxili uçuşlar zamanı sərnişinlərdən COVID-19-a dair PCR test barədə arayış tələb olunmur.
Və ölkə daxili uçuşlar vasitəsilə Heydər Əliyev Beynəlxalq Aeroportuna gələn sərnişinlərdən tibbi personal tərəfindən COVID-19-a aid PCR testlərinin keçirilməsi məqsədilə yaxmalar götürülür. Mənim də bir xəbərim var, yenə nəqliyyatla bağlıdır. Bakıda hansı yollar bağlı olacaq bununla bağlı yol polisi məlumat yayıbdır. Deməli, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar olaraq Bakı şəhər ərazisində bağlanacaq və istiqaməti dəyişdiriləcək küçə və prospektlər barədə məlumatı yayıb. 31 may tarixindən 8 iyun tarixinə qədər Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar, deməli, keçiləcək tədbirdə Bakı şəhəri ərazisində hansı istiqamətlər? Deməli, Bakı halqası istiqamətində Kövkəb Səfərəliyeva, Richard Zorge, Puşkin, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov Azərbaycan, Mikail Hüseynov, Zərgər Palan, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyyəddin Cəlilov, Yusif Səfərov adlı küçə və prospektlərdə avtomobillərin hərəkət istiqaməti dəyişdirilir. Bakı Zığ yolu 8 noyabr prospektlə hərəkət edən Nəcəfqulu Rəfiyev və Bakı prospektləri vasitəsilə 10-cu zavod dairəsindən keçərək Gənclik metrosu istiqamətində gedə bilərlər. Hava limanından Heydər Əliyev prospekti ilə gələnlər Koroğlu metro stansiyasından keçməklə mərkəzə doğru Nərimanov rayonu ərazisindən, həmçinin Dərnəgül yoluyla hərəkət edə bilərlər. Afiyyəddin Cəlilov Mehdi Mehdizadə küçələri ilə Yusif Səfərov küçəsinin kəsişməsindən hərəkətdən sağa 28 may və 10-cu zavod dairəsi istiqamətində hərəkət edə bilərlər. 20-ci sahə, Bayıl qəsəbəsi və Bayraq meydanı yanında hərəkət edənlər isə Mikail Hüseynov küçəsi ilə Bayıl qəsəbəsinin daxili yolları ilə hərəkətlərini Neftçi Qurban və Xanlar küçəsi istiqaməti üzrə Parlament prospektinə doğru davam etdirə bilərlər. Bakı-Salyan Ələt yolundan isə hərəkət edənlər Lökbətan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayonu ərazisindən keçməklə yollarını davam edə bilərlər. Siyahı çox uzundur. Mehdi Hüseyin, Teymur Elçin küçələrindən hərəkət edənlər Şeyx Şamil küçəsi ilə kəsişmədən Lermontov küçəsinə hərəkət istiqamətinin əksinə və Axundov parkı ərazisi ilə hərəkət edən avtomobillər isə Əhməd Cavad küçəsinin əksinə hərəkət edə bilərlər. Deməli, yük avtomobillərinin sürücüləri onların hərəkətini tənzimləyən hüquqi və fiziki şəxslərdən paytaxtın mərkəzi istiqamətində səfərlərini məhdudlaşdırmaqla alternativ yollardan istifadə etməyi, eləcə də bütün sürücülərin dövlət yol polisi əməkdaşlarının tədbir keçirilən ərazilərdə nizamlayıcı qismində verdiyi işarələrə düzgün əməl etmələri xahiş olunur. Bununla yanaşı bölgələrdən paytaxta gəlmək istəyən, o cümlədən şəhərdə şəxsi nəqliyyat vasitələrlə hərəkət edən vətəndaşlarımıza yollarda sıxlıqların yaranması, həmçinin mərkəzi küçə və prospektlərdə parklanma imkanlarının azaldığını nəzərə alıb ictimai nəqliyyata üstünlük vermələrini tövsiyə edirik. Oradan da ictimai nəqliyyat daha sürətli çatdırır, bayaq qeyd elədim ki. Amma ümumiyyətlə, sən bu yolların dəyişməsini oxuduqca ağıma bir fikir gəldi ki, məncə çox vacib bir işi olmayan insanlar bu yollara sadəcə istirahat eləmək üçün, mərkəzə gəlib, mərkəzdə istirahat eləmək üçün çıxmasalar daha az stres yaşayacaqlar. Yəni, çünki bu yollarla stresli şəkildə mərkəzə gəlib, mərkəzdə istirahat eləmək istəyirsinizsə, inanın ki, o yolda çəkdiyiniz stresə dəyməyəcək o mərkəzdəki istirahat. Ona görə ətraf ərazidə olan istirahat yerlərindən istirahat eləməyə çalışın. Mən qadın sahibkarlarla bağlı qəşəng bir xəbər çatdırmaq istəyirəm, xoş bir xəbər. Qadın sahibkarların əl işlərinin satış sərgisi təşkil olunub. İyunun 1-də Xaçmaz rayonunda Kiçik və Orta Biznesin İnkişaf Agentliyi tərəfindən qadın sahibkarların əl işlərindən ibarət satış sərgi təşkil olunub. Xaçmaz Kiçik və Orta Biznes Evi qarşısında parkda keçirilmiş sərginin məqsədi müxtəlif əl işləri hazırlayan qadın sahibkarların əl işlərinin satışına dəstək göstərməkdir. Sərgidə Xaçmaz rayonundan olan 10-a yaxın qadın sahibkar tərəfindən hazırlanmış toxuma oyuncaqlar, müxtəlif aksesuarlar, sabunlar, dekorativ əşyalar və digər əl işləri nümayiş olunub. Doğrudan belə təşəbbüsləri görmək məni çox sevindir. Xüsusilə də regionlarda xanımların sahibkar olması, öz bacardıqları şəkildə əl qabiliyyətlərini, bir bacarıqlarını işə çevirmələri məni çox sevindirir ki, yəni xanım olduğuna görə həmişə arxa planda qalan, evdə pulu əsas kişi qazanar, evin kişi dirəyidir və s. bu sözlərə qulaq asmayaraq
öz əməyini işə çevirə bilən qadınlar görəndə doğrudan çox sevinirəm və belə sərginin təşkil olunması, onların elə bu işinə də dəstək olunması çox sevindirici addımdır. Və yaxud bəzən söyləyirlər ki, kişi gətirən pulun bərəkəti daha artıq olur, nəinki qadın qazandığı pulun. Hə, belə absurd fikirlər də səslənir. Əsla bu belə deyil təbii ki. Bu inanclardan nə qədər kənar olsaq, bir o qədər yaxşıdır. Qadın o qədər qənaətçidir ki, qadın o qədər qənaətçidir ki, kişinin qazandığı pulu belə qənaətlə xərcləyə bilirsə, idarə edə bilirsə. İndi görün, özü qazansa nə qədər bərəkətli olar. Kim deyib o söz var? Qənaətidir. Deyərəm sonra kim deyib. Özü də dəfələrlə vurğulayır, cəmiyyətdə sevilən bir ifaçıdır. Amma sevilən insanlardan söz açdıqda istərdim ki, futbolçulardan da söz açaq. Çünki Fransada sevilən bir türk futbolçusu var ki, onun adına Lille şəhərində küçə də artıq var. Fransada küçəyə türk futbolçusunun adı verilib. Fransanın Lille şəhərində küçələrdən birində türkiyəli futbolçu Burak Yılmazın adını artıq görə bilərsiniz. Buna görə buna səbəb olan məsələ odur ki, Lille-in ölkə çempionu olmasında onun böyük rolu var və küçədə yerləşdirilən lövhədə Burak Yılmaz ən yaxşı hücumçudur. Lille-in kralı fikirləri yazılıb və bununla bağlı küçədə açılış mərasimi də olub və mərasimə Lille azarkeşləri də qoşulub. Odur ki, Fransanın Lille şəhərinə gedəndə siz belə bir küçə görə bilərsiniz və o küçə türk futbolçusunun adını daşıyır. İş axtaran şəxslərin nəzərinə bir məlumat çatdırmaq istəyirik. Bu məlumat yəqin ki, sizin gələcəyə doğru ümidləriniz biraz artırsın. Deməli, məktəblidən tutmuş 7 yaşına çatmış hər kəs karyera xidməti barədə məsləhət vermək üçün Alo karyera xidmətini istifadəyə verilib. Deməli, o şəxslər zəng edirlər bura və onlar məsləhət alırlar. Xidmət vasitəsilə işsiz və iş axtaran şəxslərə operativ şəkildə məsləhət verilir. Əsasən 20-35 yaş aralığındakı insanların müraciət etdikləri dəstək xidməti onlara onlayn şəkildə verilir. Dövlət Məşğulluq Agentliyi pandemiya dövründə peşə yönümlü məsləhət xidmətlərinin hədəf qruplarına daha əl çatan olması üçün Alo karyera dəstək xidmətini istifadəyə verib. Xidmət vasitəsilə işsiz və iş axtaran şəxslərə operativ məsləhətlər veriləcək. Alo karyera deməli dəstək xidmətinə karyera planlaması, məqsədlərin təyin olunması, ixtisas seçimi, əmək bazarı, iş axtarışı, CV-lərin hazırlanması, müsahibəyə hazırlıqla bağlı məlumat və tövsiyələrin verilməsi, bu sahələrdə zəruri köməkliyin göstərilməsi daxildir. Dövlət Məşğulluq Agentliyinin şöbə müdürü Toğrul Ələkbərov bildirib ki, hər bir müraciət peşə yönümlü məsləhətçiləri tərəfindən yoxlandıqdan sonra vətəndaşlarla əlaqə saxlanılır, görüş üçün vaxt təyin edilir və onlayn formada dəstək göstərilir. Xidmətə indiyə qədər müraciət edən şəxslərin əksəriyyəti bakalavr təhsillidir, 20-35 yaş aralığında olan insanlardır. Xidmətdən yararlanmaq üçün sadəcə dma.gov.az saytındakı layihələr bölməsinə daxil olmaqla qeydiyyatdan keçərək müraciət edə bilərsiniz. Yəni, iş axtaranlar varsa ki, deyirlər, iş yoxdur, daha nə iş deyək? İnternetiniz olmağa kifayətdir ki, məsləhət alıb, bəlkə də siz indiyə qədər etdiyiniz hər hansısa bir səhvi müəyyənləşdirə bilərsiniz. Həmçinin burada mütləq diqqət yetirmək lazımdır ki, bəzən insanlar ilər, o qədər çox şirkətə CV göndərdim ki, heç kim qəbul eləmədi. Ola bilər ki, göndərdiyimiz CV kifayət qədər göz oxşayan deyil, digər CV-lər arasında gözdən itir. Məhz belə xidmətlərdən istifadə edərək və belə xidmətdən məsləhət alaraq biz həm CV-nin yaxşı hazırlaya bilərik ki, o digər CV-lər üçün də diqqət çəksin və göz alsın. Həm də CV mərhələsini keçdiksə, intervyuya gedəcəksə, doğrudan da bəzən şəxslər intervyuda necə danışmalı olduqlarını, necə davranmalı olduqlarını bilmirlər və bu normal bir şeydir, utanmalı bir şey yoxdur. Çünki heç vaxt intervyuda olmamış bir adam necə bilər ki, intervyuda necə davranmaq lazımdır? Bax, belə mərhələlərdə hansı suallara necə cavab vermək lazımdır? Bunları da həmin o xidmət vasitəsilə öyrənmək olar. Doğrudan bilməmək ayıb deyil, öyrənməmək ayıbdır və öyrənmək üçün heç vaxt gec deyil. Qızlar, bu yaxınlarda belə bir məlumat oxudum. Son zamanlar Bill Gates haqqında çox məlumatlar paylaşılır və o cümlədən də elə şəxsi həyatı ilə bağlı. Amma boşanması ilə bağlı bir xəbər oxuyanda başqa bir xəbərə rast gəldim ki, Bill Gates, sən demə, neçə illər öncə Leonardo da Vinci-nin məşhur bir bloknotu var imiş, əl yazmaları var imiş, içində qeydləri var imiş. Hamı bilir ki, Leonardo da Vinci elə bir mütəfəkkir olub ki, onun yazdıqları hələ də bugün sirləri çözülməyib və deyirlər ki, o Leonardo da Vinci-nin bloknotu kimdədirsə, o adam dünyanı, gələcəyi idarə edə biləcək bir adamdır. Və bir neçə il öncə hərracda, sən demə, Bill Gates milyonlarca pul sərf edib, o bloknotları alıb, əldə edib. Odur ki, gələcəkdə hər hansı bir ixtiralar olsa, bilin ki, Bill Gates bunu
Nəyə fantaş deyir? Bu vaxtdan gözləyirəm ki, Bill Gates'in boşanması ilə bloknot almasını necəsə əlaqələndirəcəksən? Necə əlaqələndirim? Deməli, onların bu dövr ərzində, evlilik dövrü ərzində əldə etdikləri dəyərli şeylərin siyahısı dərc olunmuşdu və o siyahıda bax həmin bloknot da var idi ki, hərracı da Bill Gates alıb. İndi boşanandan sonra bloknot kimdə qalacaq? Həyat yoldaşında qalacaq? Ya özündə qalacaq? Bilmirəm, amma mən o bloknotu verməzdim həyat yoldaşıma. Yeri gəlmişkən onların ayrılmağının səbəbi məlumdur da. Yəni, Bill Gates ümumi varidatının bütün əlində olan sərvətinin vergisini verməkdənsə, ayrılaraq, o ayrıldıqda təbii ki, bütünlüklə o sərvət ortadan tam yarıya bölünür və yarıya bölünmüş hissəsinin vergisini verir bu məqsədlədir. Yəni, bir çoxlar düşünürdü ki, onların arasındakı münasibətlər körlanıb, amma yox, burada da Bill Gates sırf... Siyasi bir adım var. Müxtəlif yeri gəlmişkən fikirlər səsləndi. Hə, başqa fikirləri artıq söyləmirik, başqa fikirlər də səslənmişdi. Və məşhur alim Newtonun əl yazmaları satışa çıxar. Belə bu mövzunu davam edərkən, dünya şöhrətli alim İsaak Newtonun nadir əl yazmaları iyulun 8-də 600-900 min funt sterlinqə, bu təxminən 849 min, haradasa 1,1 milyon dollar deməli, qiyməti təşkil edir. Hərraca çıxarılacaq və bu hansı hərrac ola bilər? Təbii ki, dünyanın iki məşhur hərracı var, Sotheby's və Christie's. Christie's çıxarılacaq və kolleksiyaçılara alimin təbii fəlsəfənin riyazi prinsipləri adlı əsərinin özünə məxsus iş versiyası təqdim ediləcək. Latin dilində yazılmış bir elmi sənətdir və fizikin özü tərəfindən imzalanıb. Hərracın kitablar və əl yazmalar şöbəsinin müdürü Thomas Weining bildirib ki, Newtonun imzası ilə yazılmış elmi əl yazmalarda çox nadir hallara rast gəlinir və təbii fəlsəfənin riyazi əsaslarının imzalı versiyası 20 ildən çoxdur ki, açıq hərraca çıxarılmır. Bu əsəri təqdim etmək xüsusi bir imtiyazdır. Əlyazmaya maraq eyni zamanda Şotlandiya riyaziyyatçısı, astronomu David Gregorinin şərhləri ilə tamamlandığına görədir və Gregory söyləyib ki, 1694-cü ildə Cambridge-ə səfəri zamanı Newtonla birlikdə çalışıblar və əlyazma 1860-cı illərə qədər Gregorinin arxivində saxlanılıb. İndi bu arxivdən o əlyazma necə çıxıb, necə gəlib hərraca qədər çatıb, bax, o maraqlı məsələdir, amma fakt olaraq kimsə bu əl yazmanı alacaq. Belə, bugün yavaş-yavaş yekunlaşdıra bilərik məncə. Bu yayın sonlarına, yəni başlanğıcına gəlmişik və yayda hansı planları quracağıq deyə oturub fikirləşəndə mən müşahidə eləmişəm ki, insanlar yay gələndə daha çox sağlam həyata meyilli olurlar. Su içmək misal üçün ritualını yayda daha çox eləyirlər. İdman eləmək ritualını yayda daha çox eləyirlər və yayda tərəvəz və meyvələr daha çox olduğuna görə bizim ən azından regionumuzda, ərazimizdə yayda tərəvəz meyvələrə daha çox üstünlük verirlər. Odur ki, elə bəlkə də mövsümdən istifadə edərək bu sağlam vərdişləri yavaş-yavaş özümüzdə yarada bilərik. Biz verilişimizin birinci hissəsində anemiyadan danışmışdıq. Dünən mən bir pediatrla elə təsadüfən anemiya barəsində müzakirə aparırdım və o qeyd eləmişdi ki, uşaqlarda 6 yaşına qədər avtomatik olaraq, yəni bizim bədənimizdə 6 ayına qədər üzr istəyirəm, dəmir deposu olur. Amma 6 aydan sonra, yəni o balanslaşdırır bizim dəmir ehtiyatımızı. 6 aydan sonra isə o depo artıq sıfırlanır və ancaq bizim qəbul etdiyimiz qidalardan qəbul edirik həmin dəmiri. Məhz buna görə 6 aydan sonra uşaqlar mütəmadi olaraq yoxlanışdan keçməlidir. Qanda hemoqlobinin balansını yoxlamalıdırlar. Və qatı qidaya keçirlər daha çox ona görə. Hə, əslində biz bu hissədə çatırmaq istədiyim tibbi məlumatdan daha çox mütəmadi müayinənin vacibliyidir istənilən sahədə. Çünki biz mütəmadi müayinə olunduqda ancaq bizdə hansısa problem varsa onun fərqinə vara bilərik və tez fərqinə vardığımız halda tez öhdəsindən gələ bilərik. Çox kiçik bir məlumat da paylaşmaq istəyirsən, yaydır. Yayda yəqin ki, insanlarımızın çoxunun gedəcəyi bir nömrəli ünvan Türkiyə olacaq və Türkiyə hansı şərtlər daxilində səyahət etmək olacaq, onu sizlə paylaşaq. Koronavirusla bağlı, deməli, Türkiyə hava yolları məlumat yayıb ki, yeni qaydalara görə qeyd olunan ölkələrdən gələn son 14 gün ərzində bu ölkələrdə olmuş şəxslər Türkiyə daxil olarkən 72 saat ərzində mənfi koronavirus test nəticələrini təqdim etməlidir. Bu ölkələr hansılardır? Braziliya, Çar, Əfqanistan, Bangladeş, Hindistan, Nepal, Pakistan.
Pakistan ve Sri Lanka. Yani 14 gün ərzində, 72 saat ərzində onlar mənfi koronavirus test nəticələrini təqdim etməlidir. Yəqin ki, orada baş verən daha kəskin belə deyək, koronavirus pandemiyasının nəticələri ilə bağlıdır ki, Türkiyə bu qadağaları qoyub. Ümid edirik ki, yavaş-yavaş hər şey əvvəlki axarına qayıdacaq. Biz də o axarın içərisində özümüzü əvvəlkindən daha xoşbəxt hiss edəcəyik. Bugün bir çox mövzulara başvurduq. Ümid edirik ki, sizinlə bölüşdüyümüz hər bir şeyin içində necə ki biz yeni nələrisə öyrəndik, siz də nələrisə öyrəndiniz və sabah üçün, yaxşı işləməyimiz üçün sizdən kifayət qədər motivasiya aldıq. Bəlkə də elə biz səsləndirdiyimiz məlumatlardan hər hansı bir qeydləri götürdünüz və özünüz üçün hansısa yenilikləri qeyd etdiniz. Elə bugündən etibarən o yeniliklərə də bəlkə riayət edəcəksiniz. Həyatınızda nə isə dəyişmək istəyirsinizsə, sabahı gözləmədən elə bugün bunu edək və karantindən çıxanda biz hansı 6 qaydaya riayət etsək, bu dönəm bizim üçün daha rahat olacaq. Bunu da sizə bugün məlumat kimi çatdırdıq. Düşünürük ki, kifayət qədər məlumatlandırdıq. Elə əsas missiyalarımızdan biri də məhz budur. Bizə baxdığınız üçün sizə təşəkkür edirik. Sabah yenidən görüşərik. Sağ olun. Sağ olun. Sağ olun.